Biz Olsun ya. Kırmızı olsun dedim ben sana. lazım olsa siz beni yakabilirsiniz. Ben bir tane size açacağım. Olur. Aha. Salam verirəm əziz kollegalar. Ümid edirəm ki siz mənlə işləyirsiniz. Online webinarımıza xoş gəldiniz. Bizim bugünkü tədbirimiz endokrinologiyada hipertenziya və dislipidemiyalar mövzusu olacaqdır. Hamınızı bir daha xoş gördük. Hayf ki epidemioloji vəziyyətlə əlaqədar offline görüşə bilmirik. Amma sağ olsun Egis firması, mən kolleqalarım adından Egis şirkətinə təşəkkürlərimizi bildirmək istəyirəm. Onlar bu imkanı yaratdılar bizə ki, biz sizinlə canlı olaraq, belə deyim, internet üzərindən müəyyən mövzuları müzakirə edək. Mən sizə bu mövzuda mühazirəmi oxuduqdan sonra siz sorunda yazı qisminə, mən yəni sizi hiss edə bilmirəm, amma siz hansısa suallarınız olursa onu sual qismində aşağıdan yazabilirsiniz. Mühazirənin sonunda mən sualları oxuyub onlara cavablar verəcəm. Bir daha mühazirəmizə xoş gəldiniz. Endokrinologiyada hipertenziya və dislipidemiyalar mövzusunda söhbətimizə başlayırıq. Əziz həmkarlar, endokrinologiya bütün təbabətlə əlaqədar bir elmdir, bilirsiniz. Biz bütün təbbin bütün bölmələri əlaqədar bir ixtisasa sahibik. Və demək olar ki, bütün ixtisas sahibi həkimlərlə bir araya gələ bilirik. Eyni zamanda kardioloqlarla da gələ bilirik. Çünki kardioloqlarla bizi birləşdirən, onların da marağında olan hipertenziya və dislipidemiya mövzusudur. Təbii ki, hər bir diabetli xəstə müəyyən kardiovaskular risk və bir problemi, bu kardioloji bir yükü daşıdığı üçün, kardioloqlar üçün də maraqlıdır. Və dünyada piyələnmə, lipidologiya və hipertenziya bütün işçi qruplarda bərabər öyrənilir. Yəni bu ixtisaslar hər zaman bərabər araşdırılır. Çünki iç-içədir bunlar. Biz zaman-zaman kardiologiya ilə ortaq mövzuları əhatə edəcək mühazirələri keçmişik. Lipid simpozyumdan görüntüləri görürsünüz. Dəyərli kardioloqumuz Fuad doktoruna bərabər son seminarımız oldu. Biz zaman zaman müxtəlif illərdə bu mövzuya toxunmuşuq. Nə qədər danışsaq da bu son sərhədi bilinməyən bir ucu açıq mövzudur. Bu da online webinarımızda həmin mühazirələrin bir davamıdır. Əziz həmkarlar, arterial hipertenziya fizioloji bilgilərimizi xatırlayacaq olsaq, sistolik təzyiqin 140 mm civə sütunu, diastolik təzyiqin 90 mm civə sütunundan artıq olduğu hala deyilir. Və arterial təzyiq kardiyak output'un və periferik damar direncinin bərabər olaraq, cəmi olaraq biz qəbul etməliyik. Amma təbii ki, xəstə sakit şəraitdə ən azı 2 dəfə ölçülərək təzyiqi qeyd etməliyik. Xəstə hansısa təsir edən dərman vasitəsi qəbul etməlidir. Arterial hipertenziya bir pandemiya halına gəldi. Artıq pandemiya bizim leksikonumuzda çox işləndi. Bu, sakit bir düşməndir. Mən düşünürəm ki, arterial hipertenziya diabetlə bərabər elə bir pandemiyadır ki, hətta koronavirus pandemiyasını kölgədə qoyur. Çünki bu mövsümü xəstəliklər bəşəriyyət hər zaman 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 yaşayıb gəlib keçəcəkdir. Amma arterial hipertenziya çox illər insanlarla bərabərdir. Çünki bu modern çağımızın bir xəstəliyidir. Qrafikdə görürsünüz, illər ərzində siz 1950-ci, 60-cı illərlə müqayisədə dünya əhalisinin sayına müvafiq olaraq hipertenziv xəstələrin sayında artdığını görürsünüz. Bu çox xoşladığım bir slayddır. Çünki qan təzyiqinin kontrolu çox çətindir. Dünyada hər 3 insandan birində təzyiq vardır. Hər 3 insandan biri təzyiq xəstəsi olduğundan xəbərsizdir. Hər 3 təzyiq xəstəsindən biri isə təzyiqi kontrolda deyildir və bu çox ciddi bir məsələdir. Təbii səviyyələrini görürsünüz. Sistolik arterial təzyiqin və diastolik arterial təzyiqin
Optimal, suboptimal normalarını görürsünüz. Birinci, ikinci, üçüncü gradlerini görürsünüz. İzole sistolik hipertenziya, arterial təzyiqin 140'dan yuxarı sistolikdir, diastolikin 90'dan aşağı olduğunu halları görürsünüz. Biz həkim olarak en azı xəstəmizin hansı grade hipertenziv xəstə olduğunu bilməyimiz lazımdır. İzole sistolik hipertenziya daha çok yaşlı insanlarda, heriatrik grupta daha çok rast gəlinir. Bu, Ümumi Səhiyyə Təşkilatının verdiği bir klassifikasiyadır. Tarixi məlumatları diqqətinizə çatdırmaq istəyirəm. İlk olarak Rivaroci tərəfindən təzyiqin yoxlanılması ilk dəfə dünya təbabətinə bir invaziv yolu, qeyri-invaziv yolu ölçülmə metodunu icad etdi. Karatkov isə bildiyiniz kimi Rus cərrahıdır. Bu, vaskulyar cərrahlardan biridir. Rus cərrahiyyəsinin, ümumiyyətlə cərrahiyyənin pionerlərindən biridir. Karatkov səsləri kimi bilinən auskultativ metodu təklif etdi. Hər bir pasiyentin, əziz həmkarlar, qan təzyiqi ölçülməlidir. Bəzən xəstə dəfələrlə həkim qəbulunda olur. Bunu hər zaman vurğuluyuram. Mütləq biz xəstəmizin kardiolog olmasaq da, nefrolog olmasaq da xəstəmizin qan təzyiqini ölçməliyik. Çünki təzyiqin yüksəlməyi artıq xəstəmizin kardioloji bir yük daşıdığını göstərir və xəstənin ümumi metabolizm haqqında bizə bir məlumat verir və bu bizim işimizə hər zaman faydası var və bəzən xəstələr olur ki, təəssüf ki, həkimlər hətta kardioloq qəbulunda olmuş təzyiq ölçülməmiş. Bu məsələlər olmalıdır. İkinci bir tərəfdən xəstənin qan təzyiqi düzgün şərtdə ölçülməlidir. Bu çox önəmlidir. Ayaq üstü olmalıdır, qolun altı dəstəkdə olmalıdır, sıxıcı boğucu paltarlar çıxarılmalıdır, elektron təzyiq ölçən aparatları istifadə olunmamalıdır, qol ürək rizasında bərabərində olmalıdır. Bunlar xəstə yetirən kimi yox, heç olmasa 5 dəqiqə xəstə nəfəsini dincəlib sonra ölçülməlidir. Bunlara diqqət etməliyik. Biz xüsusən yaşlı əhali, bəlli bir yaşda olan insanların 40-45 yaşdan yuxarı xüsusən bu hamısına aid təbii ki, amma yaşlı əhalinin xüsusən hər bir qəbulumuza gələn xəstənin qan təzyiqini ölçüb xəstəyə məlumat verməliyik. Çünki çox vaxt xəstələr təzyiqindən xəbərsiz olur. Hipertaniya tibbin aktual mövzusudur. Civəri tonometrlər ölçülməyi hər zaman biz ötopsiya edirik təbii ki. Pseudo hipertenziyaları diqqətinizə çatdırmaq istəyirik. Xəstənin panik halından, həyəcanından, stresindən qaynaqlanan ağ xalat hipertenziyası var. Bu 20-30% halda xəstələrdə narahatçılıq yaradır. Yalançı rezistentlik var. Xəstəyə uyğun istirahat verilmədən xəstə getirən kimi təzyiqini ötdü 153-dür. Sentetik təzyiq xəstəsiz deməyimiz doğru bir yanaşma olmaz. Mütləq bir şəkildə xəstənin içdiyi dərmanları araşdırmalıyıq. Çünki dərmanlara bağlı tranzitor hipertenziyalar da var. Dərmanlar da təzyiq yaradırmış. Bunlar içərisində antidepresantlar, hansı ki çox istifadə olunur, steroidlər, anabolik steroidlər, oral kontraseptiklər, məsum görünsə də bu dərmanlar kontraseptiklərin təzyiq yaratma xüsusiyyəti var, immunosupresiv preparatlar, vaskulyar endotel böyümə faktoru inhibitorları, eritropoyetin preparatları, ağır metallar, vitaminlər, xüsusən B qrup vitaminləri, bəzən bitki çayları, bitki mənşəli preparatlar, fitoterapiya ilə məşğul olan daha çox sevən xəstələrdə təzyiq yüksələ bilər. Mütləq xəstəyə təzyiq dərmanı yazmamışdan qabaq içdiyi dərmanın nə olduğunu bilməmiz lazımdır. Təzyiq xəstəliyi ağırlaşmaları ilə qorxuludur. Çünki bu xəstədə ürək çatışmazlığı, koronar arteriyaların xəstəliyini yaradır zamanla, sol mədəciyyəcinin hipertrofiyasını yaradır, serebrovaskulyar xəstəliklər insultların səbəbidir, periferik damar xəstəliklərinə səbəb olur, göz damarlarında torlu qişanın qopmasına səbəb ola bilər və aortanın seksiyasına qədər, belə deyim, cırılmasına qədər aparıb çıxara bilər və bir sıra xəstəliklərə səbəbidir və ən başçası isə insult. Xəstədə bir insult söhbəti varsa, mütləq bunun arxasında bir böyük mühafizə hallarda hipertenziya xəstəliyi vardır. Hər hansı bir xəstəni siz EHO-ya göndərəndə orada təbii ki diastolik disfunksiya, sistolik disfunksiya, daha çox diastolik disfunksiya görürsünüz. Ürəkdə bir hipertrofiya görürsünüz. Bu, major bir risk faktorudur ürək çatışmazlığı üçün və ölüm səbəbidir. Biz bu xəstənin etiyolojisinə baxacaq olsaq, arterial hipertenziya primer və sekundar olmaqla iki yerə ayrılır. Essensial hipertenziya heç bir etiyolojisi bizə məlum olmadığı üçün idiopatikdir. Biz bunun ona görə adını primer qoyuruq. Və genetik əsaslı, daha çox bu tip ailələrin, ailə üzvlərinin böyük bir qismində, yaxın əqrabaların hamısında təzyiq xəstəliyi var. Bizi daha çox endokrinoloq olaraq maraqlandıran sekundar, ikincili hipertenziyalarda bunlar təzyiq təxminən 10%-ə qədər bir yeri tutur. Renal böyrək xəstəlikləri, renovaskulyar stenozlar, bənzəri problemlər, damar qüsurları, məsəl üçün aortanın koarktasiyası,
Bu çok ciddi bir problemdir. Çünkü aortanın koarktasyasıyla müracaat eden birçok hastalarımız oldu. Aslında bunlar pediatrik yaş grubunda araştırılmalıdır, yoklanılmalıdır. Daima baş ağrılarıyla gelen hastanın aşağı taraflarında nazikleşme ve muayeneler zamanı koarktasya aşağı olunur. Bu da çok vakit hipertenziye sebebidir. Tabii ki bu daha çok kardiyologların meşgul olduğu işlerdir. Ama bize de genç yaşlarda tezlik olduğu için bazen gönderilip koarktasya taptığımız hastalar da olur. Nevroloji, psikiyatrik sebepler, medikamentoz hususen steroid kabulü, gestasyonel hipertenziyalar sekundardır. Bilirsiniz ki bu hamileliği 20. haftasından sonra başlayıp postpartum diagnoz edilen bir tezlik növüdür ve endokrinopatiyalar. Tabii ki sekundarların içerisinde müəyyən qismində endokrin xəstəliklərə bağlıdır. Hansı ki bu bizim birbaşa vəzifəmiz bu xəstəlikləri araşdırmaq olmalıdır. İkinci təzyiqi biz hansı xəstələrdə düşünürük? Xüsusən gənc yaşlarda. Essensiyel hipertenziya için aile anamnezi olmayan, yakın akrabalara tezlik olmayan bir hastalar. Dermanlara devamlı, derman kabul ama refraktirdir, dermana cevap vermeyen tezlik hastalardır. Yuxu apnoe sindromu olan hastalardır. Yuxu apnoe sindromu olan hastaların 60% halda tezliği vardır. Renovasküler böbrek hastalıkları, böbrek arteriyasında stenoz, glomerulonefrit, poliçistit böbrek hastalıkları vesaire olan hastalarda essensiyel tezlikten daha çok bir sekundara düşünmeliyiz. Endokrin menşeli hipertenziyanı düşündüren alametler neler olacak? Hastada bir adrenal kütle varsa, pediatrik yaş grubundadırsa, adolesan dövürdedirsa, 40 yaşında bile genç yaşta olan bir hipertenziyadırsa, mütləq bizim ağlımızın ucunda bu hastanın endokrin bir hastalığı olmağı gəlməli, ağla gəlməlidir. Xəstədə hansı bir endokrin disfunksiya, anamnez və əlamətlər varsa, endokrin bir xəstəlik düşündürəcək hansısa bir klinika simptomatika varsa, xəstədə akromegaliya, kuşinqoid görünüş, striyalar, piylənməsi, yumurta polikistozu, hansısa simptomatika varsa, ataklar halında davam edən maligin, bəd gedişli hipertenziya varsa, bu xəstələrdən endokrin mənşəli hipertenziyanı görməliyik, düşünməliyik. Bunu daha çox əslində kardiologlar görüb düşünür və onlar bizə müraciət etməlidirlər, göndərməlidirlər. Eyni zamanda hipertenziyası olan bir xəstənin anlamsız bir kalsiyum yüksəkliyi varsa, kalide düşüklük varsa, natri yüksəkdirsə, yaxud daha irəli hallarda aldosteron yüksəkliyi varsa, tiroid disfunksiyası varsa, qan şəkərində bir dəyişiklik varsa, glukoz intoleransı varsa, bu təzyiqin endokrindən mənşəli qaynaqlandığı düşünülərək bu xəstələrdə endokrinoloqa yönləndirilməlidir. Mayne sindromu, bu da ayrıca bir genetik sindromdur. Yəni, çox ciddi bir xəstəlikdir, nettir, neyroendokrin törəmədir. Bunlar təbii ki, bizim sahəmizə aid olacaq xəstəliklərdir. Endokrin mənşəli hipertenziyaların daha çox hipofiz, mərkəz, tiroid, paratiroid və adrenal vəzlərimiz daha çox məsuldur, daha çox bu xəstəliklərdə olur. Daha çox bizim endokrin mənşəli hipertenziya söylədikdə daha çox ağlımıza gələn böyrək üstü vəzləri olur. Böyrək üstü vəzlərin içərisində daha çox hiperaldosteronizm. Yəni sanki endokrin mənşəli hipertenziya aldosteron yüksəkliyi ibarətmiş kimi daha çox kardiyoklarında bir genç xəstəmiz var, bu xəstədə təzyiq yüksəkliyi var, aldosteron problemi ola bilərmi? Ama biz təbii ki, digər endokrin patologiyaları unutmamalıyıq. Ama endokrin mənşəli genç yaşlarda olan hipertenziyaların içerisinde en vacib səbəblərdən biri de hiperaldosteronizm, aldosteron yüksəkliyidir. Adrenal insulinomaların 2% halda hiperaldosteron üzerinden kaynaklanır. Rezistens hipertenziyaların, yani xəstənin 17-23% halda dermanları devamlı hipertenzisi olan hastalarda aldosteron problemi olmağını unutmamalıyıq. Orta ciddi hipertenzif halların klinik halları ise 6% hallarda hipertenziyanın səbəbini primer hiperaldosteronizm əhatə edir. Biz buna Kohn sindromu deyirik, yəni alimin adıyla adlandırılır bu. Aldosteron sekresiyasını edən adenoma bağlı bir klinik tablodur. Amerikan endokrinoloğu Kohn'un şərəfinə 55-ci ildə Michigan Üniversitesinde bu xəstəliyi təsvir etdiyindən onun şərəfinə adlandırılmışdı. Təbii ki, aldosteron problemləri, hiperaldosteronizm çox böyük bir bölmədir. Bu haqqında da ayrıca bir seminar mövzusu, webinar mövzusu lazımdır buna danışmağa. Amma biz daha çox bunun primer hiperaldosteronizmin nə üçün təzyiq yaratmaq səbəblərini araşdıracaq olsaq, bunun patofiziyologiyasını bilməyimiz lazımdır. Çünki bunun bir xüsusiyyəti var. Bütün əslində qalsa glukokortikoidlərin, steroidlərin mineralokortikoid effekti var. O aldosteron bir mineralokortikoiddir. Bunu unutmamamız lazımdır. Bu nefronun distal tubullara natrium suyu tutup intravasküler maye həcmini artırarak hipertenziyaya səbəb olur. Ve bu xəstələrdə hipokalemiya ve hipernatremiya olur.
Çünkü bu aldosteron hormonu adeten kaline atır, natrini tutur. Bunu unutmamamız lazımdır. Arada size bir göz istirahati vereceğim. Doğma bacımızdan, hasret kaldığımız küçelerine doğma bacımızın bir görüntüsünü size göz istirahati olarak paylaşmak istedim. Kuyruk şağını gösterdik. Hakikaten bacımız çok güzeldir. İnşallah pandemiye sonra gezmek fırsatımız yine olacaktır. Bunu her zaman optimist düşünerek. Cushing sendromu bir sekonder hipertansiyon sebebidir. Bu da Harvey Cushing tarafından, beyin cerrahı tarafından tarif olunan bir hastalıktır. Kanda kortizol yüksekliği karakterize, tipik klinik simptomlarla gelen bir klinik tablodur. Cushing sindromu alametleri çoktu ama aziz hemşehrilerim 74% halde hipertansiyon var. Bak düşünün, görün ne kadar. 91% pilenme var. 15% halde böbrek taşı var. Misal 13% halde alopesiya var. 19% halde sınıklar ve fraktürler, osteoporoz var. Proksimal miyopatiler olur hastada 29% ama 74% hallarda hipertenziya ile beraberdir. Cushing sindromu rast gelme prevalansı daha çok genç yaşta olan kadınlarda var ve bu hipertenziyanın olmağı çok vakit bir ciddi bir diyabetin olmağı refraktör hipertansiyon olan xəstələrdə, xüsusən gənc yaşlarda Cushing sindromu her zaman ağla gəlməlidir. Çox vaxt ki, adrenal adenomalara ultapılan xəstələrdə bəzən görünür ki, hətta kardioloqlar tərəfindən aldosteron yoxlanılır, Cushing yoxlanılmayıb, kortizola baxılmayıb. Belə hallarında klinik praktikada rastlaşdırır ki, xəstə Cushing sindromuna əziyyət çəkilmiş. Xəstələr çox şanslıdır rəstində qalsa endokrin hipertenziyası olan xəstələr. Çünki onların xəstəliklərə müalicə olunursa artıq onlar hipertenziyaya əlvida demiş olurlar. Arterial hipertenziya niyə baş verir? Cushing sindromu təzyiq nə üçün baş verir? Çünki Cushing sindromunda ölümün səbəbi də hipertenziya və ürək damar çatışmazlığıdır. Bunun yaranmanın səbəbi kortizolun artmış sekresiyası və mineralokortikoid təsiri, aldosterona bənzər təsir və insulin rezistentlik pilus təsirindən yaranır. Akromegaliya növbəti bir səbəbdir veya gənc yaşlarda olsa biz buna gigantizm deyirik. Ektopik olarak böyümə hormonu, yaxud da qroy hormonu, releasing hormonu 60 depresiyasına bağlı nadir bir metabolik xəstəlikdir. Tipik əlamətləri, təbii baş ağrıları, tərləmə, hər zaman sizə akromegaliya, böyük, belə necə deyim sizə, klinik tabloyla, şirik görünüşüyle gəlməyəcəkdir. Atipik silinmiş, yeni başlayan hallarda da olur bu xəstələrin. Bunlarda da artırıq hipertenziya, təbii ki, akromegaliyada da klinik əlamətlərin bir komponentidir. Bunu da unutmamamız lazımdır. Prevalansı 1 milyona 40 nəfər olarak düşen bu xəstəlik pituitar bir adenomdan qaynaqlanır. 35% halda hipertenziya ile beraberdir. Səbəb insulin rezistentliği artmış böyümə hormonu İGF-1'in metabolik təsirlərindən bağlı olarak böyrəklərdə suyun ve natrium reabsorpsiyasının artması hipervolemiya ile əlaqədardır. Preoperativ antihipertensiv dermanlar bu xəstələrə verə bilərik. Klinik praktikada müraciət edən bir xəstəni göstərmək istəyirəm. Ortadakı mənim əlimdir. Bu xəstənin baxın gənc yaşda xanım əlləri, boyalı dırnaqları, barmaqları görürsünüz. Gənc yaşda bir xanım əllərinə baxın. 10 il ərzində bu xəstənin hətta yaxın bir qohumu da həkim olduğu halda hiss etməmiş bu xəstəliyi. Bu xəstənin mənim yanıma müraciət səbəbi yüksək təzyiq, dərman təsirinin qəbul olunmamağı. Bir də yuxuda apnesi var xanımın. Özü dediyinə görə boğulmaları olur yuxuda. Sanki zobun var yoxlamaq. Amma araşdırdı ki, xəstənin akromegaliyası var. Bu onun biləklərinin çox belə deyim ilgimi çəkdiyi üçün bunu sizə paylaşmaq istədim. Ortadakı mənim əlimdir. Və bu xəstənin çox gözəl akromegali yəni aparılan cərrahi müalicədən sonra çox inanılmaz bir nəticə oldu. Xəstənin ayaqqabı ölçüləri kiçildi, təzyiqi düşdü və s. Yəni bəzən akromegaliya xəstəsi görüntüdən daha çox təzyiqlə xəstənin müraciət etməsinə də səbəb ola bilir. Feoxromastoma, təbii ki, endokrin mənşəli hipertensiyalardan danışaraqsa feoxromastoma danışmaq olmaz. Mən bu xəstəliklər hamısı böyük mövzular olduğu üçün sadəcə qısa-qısa üzərindən keçməyə çalışıb sizin diqqətinizi çatdırmaq istəyirəm bu məqamları. 0,2% halda bir hipertenziya səbəbidir. Yaxud da hipertenziyalı xəstənin 0,2% halda səbəbi feoxromastomadır. Daha çox ataklar halında rast gəlinən, daha çox 40-50-ci dekadlarda qadın kişi nisbətə bir-bir olan endokrin mənşəli bir hipertenziyadır. Refraktə hipertenziyaların, hiperadrenerjinin simptomatikanın, paroksizmal hipertenziya tutmalarının və ailəvi insidentioloma və ya hipertenziya anamnezi zamanı ağla gəlməlidir. PO tapdığını xəstəni düşünün ki, Whipping-Hinde-Laus xəstəliyi və Meliki sindromu, hansı genetik sindromların bir komponenti ola bilər bu xəstələr. Söylədiyim ki, multiple endokrin neoplazilər PO ilə bərabər hipertenziya səbəb ola bilər. Von Recklinghausen xəstəliyi olan neurofibromatoz tip 1 kimi
xəstəliklər 5 faiz halda FEO ilə bərabərdir. Bu gen mutasiyasına bağlı bir xəstəlikdir. Və von Hippel-Lindau xəstəliyi dediyimiz 20-30 faiz haqqında bəhs etdiyim feoxromoxistoma ilə bərabər böyrəkdə renal karsinom, retinal angiolipom, pankreatik kistlər və s. ola bilir. Bu da xromosom anomaliyasıyla gedən bir xəstəlik olub, netlərə aiddir. Bunlar da çox faiz halda ailəvi olub və endokrin mənşəli hipertenziyanın səbəblərindən biridir. Ailəvi feoxromosomlara eyni zamanda içərisində olan karnit kompleksi, yaxud heç bunlara aidiyyat olmayan Down sindromu kimi genetik xəstəliklərdə də hipertensiya ola bilir, hər zaman araşdırılmalıdır. Ekstra feoların bir növdə paraqangliomlardır. Hətta mən xatırlayıram, bizim bir xəstə var idi, çox ciddi refraktor bir təzyiqi var idi. O xəstənin bütün analizləri FEO deyirdi, amma xəstənin bütün abdominal ultrasonu, MR-ı hamısı normal gəldi. Bu xəstənin qulağında, orta qulağında glomus timpani taparaq bir paragangliomanın endokrin mənşəli hipertenziya yaratdığını öyrəndik və əməliyyatdan sonra o xəstəliyinə və bir sürü təzyiq dərmanlarına əlvida gedib. Çünki 10% halda ekstra adrenal FEO-lar və yəni paragangliomalarda bəzi endokrin mənşəli təzyiqə səbəb olur. 85% abdomen yerləşdə də 3% baş boyun nahiyəsində 12% toraksda ola bilər. Malign potensialı 3-4% haldadır. Bunun yanaşma taktikası və perioperativ hazırlıq feoxrama sistemi bənzərdir. Təbii ki, FEO da ayrıca bir seminar mövzusudur. Diqqətinizi çəkmək istədim. Növbəti bizim endokrin mənşəli hipertenziya verən xəstəliklərdən biri tiroid xəstəlikləridir. Bütün tiroid disfunksiyaları arterial hipertenziya ilə bərabərdir. Hipertiroidizm təbii ki, kardiyok outputu artırdığı üçün bu xəstələrdə çox ciddi isterik, sistolik qan təzyiqində bir yüksəlmə olur. Təbii ki, diaqnozu və müalicəsi endokrinoloqlarım üçün çox rahat aydındır, amma ağla gəlmək lazımdır. Biz o şeyi hər zaman tapırıq ki, o şeyi axtarırıq, əziz kollegalar. O şeyi tapırıq ki, o şeyi axtarırıq ki, o şeyi bilirik. Mütləq şəkildə hipotiroidizm, hipertiroidizm, endokrin mənşəli hipertenziyalarda hər zaman tiroid disfunksiyası araşdırılmalıdır. Arterial hipertenziya hipotiroidə də baş verir. Çünki bu xəstədə metabolizm zəifləyir. Xəstədə yetərli toxuma perfuziyası olmur. Periferi damar rezistansı artır. Kardiyot output azalır. Diastolik təzyiqin yüksəlməsi baş verən bir təzyiq olur. Bir də geri gəlmişdən söyləyeyim ki, hipotiroidizm çox ciddi bir sekundar dislipidemiya səbəbidir. Xəstənin test sahasını 50-60 bildiyiniz halda xəstədə dislipidemiyanı təbii ki görəcəksiniz. Öncə tiroid funksiyası qaydaya salındıqdan sonra xəstənin hədəfə çatmayan bir lipid serum səviyyəsi varsa, onu normaya salmaq üçün ondan sonra müalicə verə bilərik. Bunu unutmamaq lazım. Primer hiperparatiroidizm. Paratiroidlərimizdə endokrin mənşəli hipertenziya səbəb olur. Çünki onlarda da yüksələn kalsiyum. Çünki paratormon nə olur olsun kalsiyum tutmağa çalışır belə bir hormondur. Damar sərtliyini artırır. Endotop disfunksiyasına səbəb olur. Və paratiroidizm, hiperparatiroidizm tapdığımız xəstələr 10% hallarda MNK-A ilə feoxromosom ilə bərabər olan bir sekundar hipertenziyası. Paratiroid adrenomun cərrahi olaraq çıxarılması ilə normotenziya bərpa olunur. Amma bəzən cərrahi müalicə rəğmən düzəlməyən hallarda biz bunu primer essensial hipertenziya kimi qəbul edib, bu xəstələrə də yəni primer hipertenziya kimi essensial təzyiq xəstələri kimi dərman başlayırıq. Təbii ki, diabet mellitus arterial hipertenziya ikicədir və bunlar bir-birinə bağlı olan metabolik bir problemdir. Bütün diabet tiplərində arterial hipertenziya ola bilir. Şəkərli diabetdə hipertenziya riski non-diabetiklərdən 2-4 dəfə artıq rast gəlinir, unutmamamız lazımdır. Tip 1 diabetdə hipertenziya mikrovaskulyar zədələnmə və nefropati ilə bağlı yaranır. Tip 2 diabetdə hipertenziya insulin rezistentliyi ilə bərabər metabolik sindrom bir parçası olaraq çıxır. Bunlar çox önəmli ayrımdır. Tip 2 diabet və tip 1 diabet tamamilə ayrı-ayrı xəstəliklərdir. Amma bunların təzyiq yaratmasının mexanizmi də ayrı olsa da nəticə birdir. Xəstənin təzyiqi yüksəlir və bu xəstə üçün çox ciddi bir mortalite səbəb olur. Ortaq protokollarda biz xəstənin diabet xəstə diaqnozu qoyduqsa qan təzyiqi 130-80 mm cibə sütunun altında olmağına çalışmamız lazımdır. Biliriz ki, şəkərli diabet dünyada çox artan bir modern qeyri-infeksiyon xəstəliklərin ən başda gələn bir problemlərindən biridir. Proqnozu bir 2035-ci ildə az qalır, 600 milyona çatacaq diabetli xəstənin sayı. Bu, yer kürəsində olan əhalinin təqribən 8% deməkdir. Yəni, 8%-ə yaxın əhali tip 2 diabet xəstəliyindən əziyyət çəkir və dünyada hər 10 saniyə şəkərli diabetə bağlı səbəblərdən bir nəfər həyatını itirir. İllik bu 4 milyon ölüm deməkdir. Dünyada hər 10 saniyə şəkərli diabetlə 2 xəstə artır, hələ bu 7 milyon əlavə xəstə deməkdir və bu dünya ekonomiyası üçün
büyük bir maliyyə yüküdür. Şəkərli diabet olan hər üç xəstənin ikisində artırılı hipertensiya şəkil olunur. Düşünün, hər üç diabet xəstəmizin ikisində artırılı hipertensiya vardır. Arterial hipertensiya təbii ki, şəkərlə komorbidliyində ürək damar riski 3-5 dəfə, insult 3-4 dəfə, görmənin itirilməsi 10-20 dəfə, uremiya riski 20-25 dəfə, qangren riski 20 dəfə artmış olur. Protokollar nə deyir? Mən 3 önəmli protokoldan istifadə etdim. Dislipidemiya tanı tədavi kılavuzu 2019, təbii ki 2020 yayımlanmadı, bizim kongresimiz noyabr ayına qaldı. Diabetes mellitus tanı tədavi izləm protokolu və hipertansiyon tanı tədavi kılavuzu. Bizim Türkiyə Endokrin Metabolizm Dərnəyinin çox böyük əmək verərək hazırladığı bu protokollar bizim üçün çox ciddi yol xəritələridir. Hər zaman hər bir həkimin endokrinologun stolüsü kitabı olmalı düşünürəm. ADA'nın verdiyi və TEMD'in verdiyi hədəflərdə 130 mm civə sütunu mən daha çox dəstəkləyirəm. Yaşlı xəstələrdə təbii ki, yaşa bağlı olaraq individual biz yanaşmalıyıq. Xəstələrdə biraz yuxarıda saxlaya bilərik. Bu protokolların ortak nöqtələrindən biri xəstədə hipertenziyanın müalicəsində diabetlə birlikdə olduğu zaman ACE inhibitorlarının, angiotensin çevirici fermentin inhibitorlarının ön planda olmağı ən belə deyim başda yazılır. İlk planda düşünməliyik. ACE inhibitorlarının ən başda gələnlərdən biri ramipril'dir. Yəni biz bir çeşidli, çox çeşidli ACE inhibitorlarını bilirik, tanıyırıq. Bunların içərisində ramipril ən başda gələn potent molekullardan biridir. Çünki bu lipofildir. Lipofil molekul olduğuna görə toxumaya daha aktiv təsir göstərir. Qısa müddətli qısa müddət içərisində arterial təzyiqi aşağı salır və çox ciddi bir toxumada və qan plazmasında fermenti inhibit edilərək sklerotik proseslərin qarşısını ala bilir. Siz bunun aktiv molekul olaraq ramipirilatı görürsünüz. Toxumlara da aktiv penetrasiya qabiliyyəti olan ramipirilatın kaptopril və enalapirilatla qarşılıqlı müqayisədə görürsünüz ki, dəfələrcə analoji molekulların daha yüksək lipofilliyə və penetrasiya qabiliyyətinə malikdir. Ramipril molekulası analoji preparatlarla müqayisədə toxumada daha çox qalır. Həmçinin arterial təzyiqi bu stabil saxlanmağı deməkdir. Toxumalara penetrasiya qabiliyyəti analoji molekullara baxmış daha yüksəkdir. Toxuma zülalları ilə maksimal birləşir və 24 saat effektivliyini saxlayır. Arterial təzyiqə münasibəti lizomipril ilə müqayisəsini görürsünüz, enalapril ilə müqayisəsini görürsünüz, daha üstündür. Diabetik xəstələr üçün çox önəmlidir. Heart tədqiqatı, miokard infarktının birinci gündən başlayan ramipril qəbulu ürəyin sol mədədəciyin romiyodiləşməsinin qarşısını alır və miokarda yığılma funksiyasını bərpa edir. Atom fraksiyası bu xəstələr üçün, işimi xəstələr üçün çox önəmlidir. Ona görə biz ilk gündən işimi xəstəliyi olan infarkt geçirən xəstəyi ilk gündən ramipril rahatlıqla təyin edə bilirik. Sübut olunmuş ki, ramipril şəkərli diabet xəstələrində bütün kardiovaskular ağırlaşmaları əmələ gələmə riskini aşağı salır. Siz insult riskini, infarkt riskini 32-21% aşağı salınmağını görürsünüz. Proteinuriyanı və terminal xroniki böyrə çatışmazlığı əmələ gələn riskini əhəmiyyətli dərəcədə aşağı salır. Qeyri-diabetik nefropatiyası olan xəstələrdə ramipril ACE inhibitorlar arasında effektiv sübut olunmuş bir molekuldur. Təxminən terminal xroniki böyrə çatışmazlığının 56%-ə qədər bunun risk aşağı salmağı və proteinini azaltmağı 52% reyin tədqiqatı ilə sübut olunmuşdur. Arterial təzyiqi 24 saat nəzarət edir. Çünki bilirsiniz ki, bəzi qrup dərmanları var ki, bunların təsiri çox qısa müddətlidir və 24 saat saxlamır. Bu baxımdan ramipril 24 saat saxlayır və bu preparatın bəzi əlavə təsirləri var, quru öskürək vermək. Biz bunun misal üçün amlodipinlə kombinasiyada o effektin daha az olduğunu görürük. Həmçinin ramipril amlodipin kombinasiyalı bərabər şəkildə verilirsə, ayaqlarda ödəməmə gəlmə ehtimalının aşağı düşdüyünü görürük. Bərabər həssas qrup xəstələri var ki, hansısa deyək, ramipril ilə qarşı bir əlavə təsir oldu. Bunun amlodipinlə kombinasiyasına keçirməyi daha üstündür. Ramipril və amlodipin kombinasiyası bir-birini tamamlayan çox ciddi bir hipotensiv effekt verən və bunu sağ olsun İGİS firmasının xartil amlo şəklində müxtəlif 5-in 5-ə, 10-un 5-ə, 5-in 10-a, 10-un 10-a müxtəlif kombinasiyaları var və aşağı dozdan başlayıb maksimala qədər çatmaq lazımdır. Ondan sonra biz 3-cü molekulanı qoşa bilərik. Dünya praktikasında həmçinin bu belədir. Çünki bizim verdiyimiz dərmanlara rəğmən bəzən
nəticəni ala bilmirik. Məsələn, Allah tədqiqatında sübut olunub ki, 40%-ə yaxın xəstələrdə hipertenziya dərman verilməyinə rəğmən kontrolu olmur. O zaman biz dərmanın maksimal kombinasiyasına, maksimal dozaya çıxmamız lazımdır. Yəni 5 mg deyə ravipilin effekti olmadısa, dərhal digər molekula keçmək lazım deyil. Biz onu 10 molekul milliqrama və amlodipinlə kombinasiyasına aparmaq lazımdır. Bu bir sıra tədqiqatlarda sübut olunubdur. Kardiovaskular risk azalır. Kardiyo, nefro, serebro, vazoproteksiya effekti çox üstün və preventiv təsirləri var. Antiaterogen damar qoruyucu təsirləri, endotel disfunksiyası, ranopril amlodipin kombinasiyasında daha üstündür və 24 saat saxladığı üçün bu preparatı effektiv şəkildə biz xəstələrimizə, diabetli xəstələrimizə xüsusən təyin edə bilərik. Ramona tədqiqatı var Macaristanda aparılıb 2012-ci ildə. Bu da hər iki ranopril və amlodipinin bərabər olaraq aparıldığı bir tədqiqatdır. 32% halda şəkərli diabet xəstələrinin də riskin əmələ gəlmə riskinə, fəsadların əmələ gəlmə riskinə qarşısını alır. Effektiv və təhlükəsizliyinin eyni zamanda metabolik göstəricilərə və böyrək funksiyasına müsbət təsiri Ramona tədqiqatında daha güclü təsir olaraq qəbul olundu. Eyni zamanda arterial təzyiqin hədəf səviyyəsinə nail olunması ürəyin işemik xəstəliklərində, xüsusən işemik ürək xəstəliyi olan xəstələrimizdə, dislipidemiyası olan xəstələrdə qlukoza və triqlisirid nisbətinin belə deyim, optimallaşdırılmasında yumaqçı filtrasiyasının sürətinin qısa müddət ərzində artmağına ramipril molekulasının amlodipinlə kombinasiyası öz müsbət effektini verdi və daha güclü təsir əldə olunmuş oldu. Eyni zamanda böyrək çatışmazlığı olan xəstələrdə əsas bizim istiqamətlərimizdən biri nədir? Proteinuriyanı azaltmaq. Mikroalbuminin azaltmaq. Bu baxımdan ACE inhibitorları proteinyası olan, diabeti olan və ya olmayan xəstələrdə ilk başta gələn preparatlardan biri ACE inhibitorların verilməsidir. Yəni bizim təqdimatda ramipril molekulasının verilməyi bu baxımdan çox önəmlidir. Amlodipinlə kombinasiyası daha uğurludur. Çünki bunların hər birinizin xatırlayırsınız, bizim kardioloqların çox istifadə edib ROMB var idi. Orada hansı preparatın beta blokerlərin, alfa blokerlərin, diuretiklərin, sarsanların, ACE inhibitorların və diuretiklərin hansınla kombinasiyası ən uğurlu kombinasiya ACE inhibitorları ilə kalsi kanal blokerlərin kombinasiyasıdır. Bunun misalı ramipril amlodipin kombinasiyası çox uyğundur. Sağ olsun, yenə təşəkkürlərimizi bildirir İGİS şirkətinə ki, bu preparatı bizim reseptlərə daxil olmağına köməklik etdilər. Diabetin xəstələrdə önəmli ipuçlarının biri də pozulmuş lipid mübadiləsi və statin terapiyasının başlanması və verilməsidir. Bizim təəssüf ki, diabetli xəstələrimizə ən böyük çatışmazlıqlardan biri də statin terapiyasının nəzarətin aşağı səviyyədə olmağıdır. Bunun bir neçə səbəbi var. Xəstələrimiz mediadan duyduqları, eşitdikləri, oxuduqları əsasında xolesterini zərərli bir maddə imiş kimi, yəni faydalı bir maddə imiş, yəni sağ xolesterin endirici dərmanların bir zərərini düşünərək dərmanı bir müddətdən sonra buraxır. Amma çox böyük bir xətada biz həkim olaraq ona qarşı olmalıyıq. Təsəvvür edin ki, bizim qəbulumuza gələn hansısa bir xəstəyə şəkər endirici bir preparatı unudaraq məsla. Statin verilməsi də bu cür bağışlanılmaz bir statin verilməli isə bu bağışlanılmaz bir xəta olar. Mütləq xəstəyə statin preparatları verilməyi lazımdır. Çünki siz aparılan tədqiqatda təsəvvür edin, diabetli və qeyri-diabetli xəstələr arasında rezidual riskin 29-16-19-14% arasında çox böyük bir riski görürsünüz. Yəni diabetli xəstələr 10% halda plasiyo baxmış daha böyük bir risklə qarşı-qarşıya yatırlar və onların daha böyük halda damar xəstəliklərinə, kardiovaskular olaylara yaxalanma riski artır. Bu riskin artması, kardiovaskular riskin artması statin terapiyası ilə aşağı salına bilir. Təbii ki, lipid mübadiləsinin pozulması çox böyük bir mövzudur. Xolesterin mübadilə xəstəliklərə çox böyük bir mövzudur. Bunun primeri, sekundarı, familiyari tipləri var. Biz daha çox diabetli xəstələr üçün olunan, mən son olaraq sizə malicisli bir demeyim, malicəsində malicə üçün olan rekomendasiyaları burada klaslar üzrə göstərmək istəyirəm. Biz xəstəmizdə LDL xolesterolun 100-ün altında tutulmağına
çox ciddi riayət etməliyik, çalışmalıyıq buna. Çünki aparılan tədqiqatlar, heç bir tədqiqat HDL xolesterolun yüksəlməsinin kardioprotektiv və qoruyuculuğunu ortaya qoymadı. Amma HDL xolesterolun endirilməsi çox böyük ölçüdə kardiovaskular risklərdən xəstəni uzaqlaşdırmaq üçün çox önəm daşıyır. Ona görə biz xüsusən diabetli xəstələrimizə risk daşıyan, yəni skorlanma, kardiologların bir skorlama sistemi var son 10 il ərzində. Önümüzdəki 10 il ərzində 10% miqdarında əgər yaşam riski xəstənin azdırsa, bunlar çox yüksək risk qrupuna daxil olur və bunları xolesterolları daha aşağı salınmalıdır. Amma xəstə diabetlidirsə, 100 miligram desitin altında salınmaq artıq şərtdir. Bütün diabetlilərə bir statin vermək məcburiyyətindəyik. Bir neçə istisna var. Bu, TEMD-in protokolunda da belədir. Əziz kollegalar, 40 yaşdan kiçik gənc xəstədirsə, digər risk faktoru yoxdursa, hər hansı bir ağırlaşması, mikrovaskulyar, makrobaşıqlı ağırlaşması yoxdursa, LDL xolesterol, dərmansız, statinsiz, 100 miligram desilitrinə azdırsa, bu xəstəyə statin verməyə bilərik bəli. Amma düşünün ki, bu istisnalar o qədər dardır ki, bizə 100 müraciət edən xəstənin bəlkə 3-5-i burada daxil ola bilər. Biz hər bir bizə müraciət edən xəstəyə statin vermək məcburiyyətindəyik. Xəstə statin içirmi? Bir düşünün, 10% halda gələn xəstələrin bəlkə də doğru düzgün statin içər ya içməz. Xəstələrin böyük bir qismi statini içir buraxır, yaxud bunu belə deyim, daimi dərman kimi qəbul etmir, yaxud hərdən bir içir, yaxud da belə deyim, stendi yoxdursa içmir. Amma baxmalıyıq ki, şəkərli diabet xəstəsi, kardiovaskular xəstəliklər üçün, ürək damar xəstəliklər üçün major risk faktoru deyildir. Şəkərli diabet ürək damar xəstəliklərinə bərabər bir xəstəlikdir. Bu baxımdan biz demək olar ki, bu dediyim 4 istisna xaric bütün diabetlərə statin verməliyik. Xəstə LDL-si 101-dirsə artıq verilməlidir. Xəstə 40 yaşdan kiçikdir, siqaret çəkirsə, diabeti varsa, LDL-si 70 olsa belə dərman verməyimiz lazımdır. Və statin ömür boyu veriləcək bir dərmandır. Bunun həkimdən qərarsız kəsmək olmaz. Çünki bunun yarar-zarar olanı var, türklərin sözü ilə desək belə. O qədər faydaları və yararı var ki, o zərərləri də bəzən qəbul etmək məcburiyyətindəyik. Bəzən də sizə bir şey deyim, yeri gəlmişkən. Bəzən milligram desilitr millimolla verilir. Əziz həmkarlar, bir ekstra bilgi olaraq bunu xüsusən gənc həmkarlarıma söyləmək istəyirəm. Kafeint 39-dur. Əgər sizin xəstənizin deyək nanogram millimolla ölçülür 6.2-dirsə, bu 240-39-a vuracaqsınız. Yaxud da xəstənin 70-dirsə milligram desilitrinə 39-a böləcəksiniz, 1.8 millimol olacaqsınız. Bu kafeintdə düşünürəm ki, sizə deməyin bir faydası var. Statin xaric terapiyalarda ezetimib başda gəlir. Biz xəstələrimizə daha çox statin veririk. Statin bizim, belə deyim, xolesterin mübadiləsi pozulmuş, xüsusən diabetli xəstələrim üçün başda şəkər endirici preparatlarımızın yanında olacaq, hətta insulin qədər, oral antibiotik bir ajanta qədər əhəmiyyətli bir qrupdur statin xəstəyə verilməsi. Yəni, şəkərli diabet olan bir xəstənin LDL xolesterinə, trigliseridinə baxmadan ona şəkərli endirici dərman veririksə, biz bu xəstənin şəkərini endirsək də metabolizmanın digər parametrinə önəm vermədiyi üçün bu müalicə yetərsiz qalır və mütləq bağışlanmamız bir səhv olar. Bir xəstəmizi ya kardioloqa göndərməliyik, yaxud da statin təyin etməyimiz lazımdır. Bəzi qrup xəstələr var ki, statin qəbul edə bilmirlər. Yəni, o zaman biz dozanı düşürməmiz lazımdır. Bəzilərdə statin intoleransı var. Bu çox az qrup bir xəstələrdir. Statin içib də kimisə siroz olduğunu görmədi və hardasa yayınlanmadı. Sadəcə üst normanın üst qatının ALT-ni 3 qatının üst qatına 3 dəfə artıq olursa bu dayandırılır. Rhabdomyolis 1 milyon xəstənin birində olacaq nadir bir göstəricidir. Çox az bir xəstələrdə əzələ ağrıları, baş ağrıları və s. ola bilər. Biz statin terapiyasına xolesterin endirici müalicə kimi deyil, anti-aterosklerotik müalicə kimi yanaşmamız lazım və xəstənə bunu başlamalıyıq. Sizin ürək damar risklərinizdən, insultdan qoruyan bir maddədir. Statin dışı terapiyalar təbii ki var. Fiziki aktivliyi, dieti, aerobikası, idmanı, siqareti buraxması, alkoqoldan uzaqlaşması, yağlı yiyəcəklərdən, xüsusən şəkərli qidalardan qaçmağı lazımdır. Çünki bizim aldığımız şəkərli qidalar insulin hormonu tərəfindən neytrallaşdırıcı trigliseridlərə və iç yağlanmaya səbəb olur. Yəni qidada şəkərli qidaların, xüsusən bəzi şəkərlərin minimuma endirilməyi eyni zamanda xəstə üçün antisklerotik terapiyadır. Amma yetmir. Biz xəstəmizə nə qədər pərhizi saxlasaq, davşan kimi ancaq kök kələm yedilsək belə, diabet xəstəsinə statin vermək məcburiyyətindəyik. Amma bəzən statin də yetmir.
monoterapiyadan başlayıp maksimal dozya çıkmamız lazımdı. Xəstə bunu yetmirsə, yaxud da maksimal dozya çatdıq, rozuvastatini 40 mg verdik, yetmədi. O zaman biz xəstəmizə məcbur ikinci bir əlavə dərman qoşaq. Son illərin bizim üçün çox uğurlu bir preparatı var, ezetimib. Ezetimib intestinal sistemindən təsir, intestin üzərində də xolesterinin bağırsağa daşınmasının qarşısını alır və statin terapiyasına əlavə olunursa, bunun xeyli IP Prove tədqiqatı, IT tədqiqatı var. IMPROVE IT tədqiqatında bunun əlavə faydaları, yararları sübut olundu ezetimibin və bu statində çox əlavə olaraq növbəti slaytlarda görəcəksiniz. Ezetimib statin kombinasiyası verilməyi xəstənin lipid profilini daha da yaxınlaşmasına səbəb olur və hədəfə çatmamızda bizə bir variantdır. Ezetimib olarak da rozuvastatinin kombinasyonuna daha çok tövsiye ederiz. Zaten Azerbaycan'da alternatif başka bir şey yok. Yine Egis firması şirketi sağ olsunlar. Bize rozuvastatinin ezetimle muhtelif dozlarda kombinasyasını bəxş ediblər. Belə deyin, biz bunu xəstələrimizə istifadə etməliyik. Çok uğurlu bir kombinasyadır. Bununla da bəzən ekstra bilgi olarak size söylüyorum. Ezetimi de verdiğimiz halda eğer biz hedefe çatabilmiriksə, o zaman proprotein konvertaz substriksin keksin 9'un inhibitorları olan PCSK9 inhibitorları olan evaklonkamp ve alirokumab preparatları var. Ama diyabetli xəstələr üçün hala tədqiqatla devam edir. Mən hər xəstə PCSK9 verməyin tərəfdarı deyirəm. Çünki bu preparatlar inyeksiyon formadır. Ve doğru düzgün şəkildə haqqıyla bu dərmanını alan, diyetini gözləyən, uyğun dozda verilən xəstələrdə rozuvastatin ve ezetimib kombinasiyası bəs edir ve PCSK9 inhibitorlarına da ihtiyaç kalmır. Ama ezetimibin rozuvastatin kombinasiyasının statin terapiyasının diyabetli xəstələrdə faydasını doğrulayacak xeyli tədqiqatlar var. Bunlardan biri de IMPROVE-IT tədqiqatıdır. Hiperlipidemik müalicədə yeni yanaşmadır bu rozuvastatin ve ezetimin beraber verilmeyi. Çünkü karaciğerde bir taraftan xolesterin sintezini azaldırıq, bir taraftan seçici olarak nazik bağırsakta xolesterinin absorpsiyasını inhibir. Statinler ne iş görür? Hidroksimetil metil guanidin reduktaza fermentini, 3 hidroksi 3 metil glutarlı koenzim QA reduktaza inhibe etmekle kardiyovasküler preventivliği, koruyuculuğu sübut olunan bir preparattır. Statinler, belə deyim sizə, kardiyovasküler olayların qarşısını almağında yeni bir eradır. İki mexanizmdə biz xəstəyə kombinasiya edərək dual inhibisiya apararaq xəstənin lipid profilini yaxşılaşdırmış oluruq. Bir alfalar qanunu var statinlərdə. Bizim hər 10 mg artırmamız 6 faizlilərə xolesterol səviyyəsini aşağı salır. Deyək statin xəstəyə 10 mg verirsiniz. Deyək müəyyən faiz azaltdınız. Yetmədi, 20 mg-a çıxırsınız. 6% azaltmış olursunuz. 40 mg çıxırsınız. 6% azaltmış olursunuz. Bunu da bilməmizin yararı var. Hər atdığınız 10 mg 6% mövcud əvvəlki dozanı endirmiş olacaqdır. Bunu da həm həkim həmkarlarımın bilməyini düşündüyüm deyim, bu slaydı qoydum. 6% aşağı saldığını söylədim. Səviyyəsi stabil. Təsəvvür edin ki, rozuvastatin verərək biz 6% salmış oluruq. Ama biz ezetimimle kombinasiya edirsə 24% salmış oluruq. Təsəvvür edin, ezetimin rozuvastatin təsirini artırmağı, altını 4-ə katlanmağı, vurulmağı görür nə dərəcədə bir effekt verir və ona görə biz statin terapiyasını verməliyik. Rozuvastatin diabet xəstələrə xüsusən daha potent bir aparatdır. Bütün kılavuzlarda, protokollarda rozuvastatin çox öndədir. Çox da statinlər, simvastatin var, pitivastatin var, Provastatin var, çoxdur çıxır, amma bu saat dünyada ən üstün potent preparatı rozuvastatin diabetli xəstələrdə iş seçimdir. Maksimal həddə çatıb, əgər biz lazımı hədəfə çata bilmədiksə, rozuvastatini ezetimiblə kombinasiya etməyimiz çox məntiqlidir. Çox maraqlı bir sirayətdir. Burada yuxarı aşağı işarələr var. Sintezi artırmaq və absorpsiyanı azaltmaq. İkili inhibisiya mexanizmi ilə sintez və absorpsiya nisbətini burada görürsünüz. Dual inhibisiyada bir statini aşağı statinlə sintezi salıb, ezetimi və absorpsiyanı aşağı salırıq. Siz son iki slaytda, yəni biri ilə inhibisiyanı, digəri ilə absorpsiyanı hər ikisini görürsünüz. Sonuncu slayt rəqəmlərdə statin ezetimi kombinasiyasında hər ikisini aşağı salaraq biz mövcud lipid profilini mümkün deyil ki yaxşılaşması mütləq şəkildə bütün xəstələrdə nə qədər mümkündür effekt olur və LDL-ə düşür. Çünki LDL-ə nə qədər az sağ o qədər yaxşı, belə deyim sizə.
Eksplorer tədqiqatını görürsünüz. Bu tədqiqatda da həmçinin xolesterin səviyyəsini aşağı düşməsində rozetimib, rozuvastatin və ezetimib kombinasiyasının tək rezetimibin əlavə olunması ilə 57%-dən 69%-ə qədər xolesterin səviyyəsində bir aşağı düşmə tendensiyası əldə etmiş oluruq. Bu da sonlara yaxınlaşırıq. Ezetimib rozuvastatin statin monoterapiyasının diabet və qeyri-diabet xəstələrdə 27 klinik tədqiqatı müqayisəli nəticəsini göstərən bir tədqiqatdır. Bütün tədqiqatlarda həm non-HDL xolesterolun aşağı düşməyi, həm LDL xolesterolun aşağı düşməyi, ApoB-nin aşağı düşməyi, bütün həlqələrinə rozuvastatin və ezetimib kombinasiyasının xüsusən diabetli xəstələr üçün çox önəmlidir. Müsbət effektini göstərən slaydı görürsünüz. Bizim müəyyən risklərimiz var. Diabetli xəstələrimizdə ekstremal risk çox ciddi bir risk olan, ən yüksək bir risk daşıyan xəstələrdir. Çox yüksək riskdən də yüksək olan bir riskdir. Bu xəstə varsa 55-in altında olmalıdır LDL xolesterolumuz. LDL xolesterol daha aşağı salırıqsa avtomatik non-HDL-si də ApoB-si düşəcəkdir. Biz daha çox praktik olaraq, praktik həkim olaraq LDL xolesterolun aşağı düşməyinə hədəfləməliyik. Yüksək risklər 70%, 70 mg dəstəsinin aşağısında olmalıdır. High risk 100'dür. Bizim istənilən diabet xəstəmiz yüksək risk daşıyır bütün hallarda. Diabet diagnozu qoyulduysa, bu xəstə ürək damar risk kateqoriyası, ateroskleroz üçün yüksək risk daşıyan kardiyovaskular xəstəliklər üçün risk kateqoriyasına aid olan bir qrupdur və bunların LDL xolesterolu 100'ün altında olmağı lazımdır. Düşünün, orta risklə 100'dür. Heç bir risk olmayan, sıfır risk faktor olan tam cavan insanda belə 130'un üzərində olmağı artıq bizi narahat etməlidir. Yəni, biz hər kəsə təbii ki, statin verməyi anlamına gəlməz bu. Xəstələ yoxdur, xəstə vardır. Amma diabet diagnozu qoyulan xəstələrə statin verilməməyi, onları irəli zamanda kardiyovaskular risklərə, yaxalanma riskini artırmaq və o xəstəni baş-başa buraxmaq deməkdir. Biz bir zənciri, o alovu söndürən kimi qırmaqla, bu xəstənin statin terapiyasını başlamaqla, verməklə və onu doğru düzgün haqqı ilə xəstənin etməsinə motivasiya etməklə bu xəstənin gələcəkdə bəlkə də daha 10 il, 15 il artıq yaşamağına bir vəsilə olmuş ola bilərik. Metabolik sindromun hər bir komponenti major kardiomatik risk faktorudur. Təbii ki, burada abdominal piyələnmə var, trigliseridlərin yüksəkliyi var. Biz 150 mg desilitrdən aşağı olmağını çalışmalıyıq. Xüsusən diabetli xəstələrdə hər kəs səsini qaz aşağı olmağı lazımdır. Amma 500 üzərinə keçirsə bu xəstəyə fibrat başlanmağı lazımdır. Aşağı HDL xolesterin səviyyəsi kişilərdə 40, qadınlarda 50 civarı kimi qəbul olunur və bunun üzərində olmağı lazımdır. HDL xolesterin ən yaxşı artıran şeyi düşünürəm idmandır. Müəyyən qədər statinlərin də bu işdə təsiri var təbii ki, amma xəstənin fiziki fəallığı çox bağlıdır bu. Dislipidemiyanın korreksiyası unudulmamalıdır. Dislipidemiya çox ciddi bir metabolik bir parametredir. Biz heç zaman sadəcə xəstənin şəkərini, A1C-sini hədəfə alıb da xəstənin təzyiqini, LDL xolesterolunu, trigliseridlərini göz ardı etməməmiz lazımdır. Əziz həmkarlarımız, LDL xolesterol əsas hədəf olaraq baxılmalıdır. Öz risk qrupuna aid hədəf səviyyədə saxlanılmalıdır. Risk qrupunda sizə daha öncəki slaytda göstərdim. Bu slaytda sizə göstərdim. 55, 70, 100. Heç bir risk olmayan insanlarda 130. Daha sonra şəkərli diabet olan xəstələrdə 100 olaraq saxlanılmalı da söylədiyim kimi. Kardiovaskular risk daşıyan insanlara 70 mg. Antilipidemi preparat olarak statin terapiyası seçilməlidir. Statinlər içərisində rozuvastatin daha potent preparat hesab olunur, daha güclüdür. Yəni, düşünün, 20 mg atorvastatin eşdeyərdir, bərabərdə 10 mg rozuvastatindən. Rozuvastatin 2 dəfə atorvastatin molekulundan bir addım öndədir, yəni artıqdır. Trigliseridlərin 150-dən aşağı olmalıdır. Uyğun aralıqlarla xəstənin qaraciyər fermetlərinə baxırıq. Dərmanların davamlı qəbuluna nəzarət olunmalıdır. Bir kəlmə də söyləyim ki, hamiləyətə statinlər verilməyə əks göstərişdir. Hamiləyətə bizim əlimizdə olacaq hansısa bir seçim olmadığı üçün omega 3 verilə bilər, balıq yağı verilər, plazmaferez oluna bilər. Hətta keçən konqrelərin birində mən çox ciddi bir trigliserid səviyyəsi 20 olan bir xəstəni sizə sunmuşdum. Yəni statinlər hamiləlik planlanmasından 3 ay öncə kəsilməyi lazımdır. Bunu da geri gəlmişkən sizlərə bir ekstra bilgi olaraq bildirmək istəyirəm. Nəticə olaraq bütün hipertonik xəstəliklərin, hipertensiv xəstələrin, hipertoniklərin 15% sekundardır. Hansı səbəbə bağlıdır? Səbəb tapılırsa bu xəstədən mutlaq, o xəstəlikdən qurtula bilir. Ağırlaşımlardan qurtula bilir, ölmür. Araşdırma zaman alıcıdır, bahalıdır, yorucudur. Hər zaman xəstələrə söyləyirəm, bu səbr tələb edən bir işdir. İkinci hipertensiv hallar birinci hipertoniya üzərinə əlavə oluna bilər. Bəzən xəstə hər ikisində primer də var, sekundar da var.
Her zaman. Sekunder, o cümlede endokrin kaynaklı hipertensif halılar düzgün muhalece olunur, hallara tam muhalece olunabilir. Cecimiş diagnostika ciddi hedef organ zedelenmeler ucubatından sekunder hipertensiyonun letallık, morbid ve mortalitesini artırmaqdadır. Həkim olarak hipertensif xəstə aşağıdakıları araştırmalıyıq. Xəstədə həqiqətən hipertensiya var mı? Bəlkə xəstə panik atak xəstəsidir. Sekunder hipertensiya yol açan bir səbəb var mı? Sekunder hipertensiya şübhəsi varlığına uyğun mütəxəssislərə konsülümə ehtiyac var mı? Hədəf orqanlarda zədələnmə var mı? Xəstəliklə yanaşı olaraq koronar aorta xəstəlikləri və risk faktorları var mı? Bizim bütün politikamızın mərkəzində xəstəmiz dayanır. Təyin olunan müalicə rəğmən, xəstənin təzyiqi, qan şəkəri, lipid səviyyəsi, qan laxtalama komponentləri kontrolda mı? Ve müalicə riayətkarı necə də xəstə dərmanı içir mi, yoxsa günəşli içir? Mən xəstələrə söylürəm, 25 saat təzyiqi saxlayan dərman kəşf olunmayıb. Ən yaxşı dərmanımız Ramipril kimi 24 saat saxlayır. Ona görə dərmanınızı hər gün içməlisiniz. Ramipril yaxşı dərmandır, amma gündəlik içilməlidir. Bunun təyinatı bu. Ramipril 3 gündən bir dərmanımız olsun. 3 gündən bir içiləcək dərman deyil, həftədə bir içiləcək dərman deyil. Yaxud təzyiqim qalxandan qalxana içəmir dərman deyil. Xəstə bəzən soruşur, doktor, mən limon sıxıram, nə bilim, nar suyu içirəm, alça yeyirəm, konfet şey, naneli konfet şey yeyirəm, ayağımı vanna edirəm. Bunlar heç biri, hamısını edin deyirəm xəstə, edin. Zaten xəstə edəcəkdir. Amma bu bizim dərmanımızı dəyişməyə və dayandırmağa əsas vermir dərmanı içməlisiniz. Çünki insult olarsız, acil də gələ bilərsiniz, xəstəxanaya gətirilə bilirsiniz. Xəstəyə individual müalicə proqramı tərtib edib, primer və sekundar qoruma planı, həyat tərzi dəyişiklikləri, xoriyyət duzunun azaldılması, fiziki aktivliyə motivasiya, xəstəliyin proqnozunu daha xoşa çevirmək üçün həkim xəstə həmrəyliyinə çalışıb hipertenziyanı nəzərdə saxlamaq bizim əsas vəzifəmiz olmalıdır, bunu unutmayaq. Mən diqqətinizə, məni dinlədiyinizə görə hər birinizə təşəkkür edirəm. Bu çiçəkləri hər birinizə göndərirəm. Müqəddəs Ramazan ayının gəlişi münasibətilə hər birinizi təbrik edirəm. Oruç dualarınız qəbul olsun. Ecis şirkətinə, Ecis farmasevtik kampaniyasına çox təşəkkürlərimi bildirirəm. Bu cür webinarın, onlayn seminarın, düzdür, mən sizi hiss edə bilmirəm. Sanki öz-özümə danışırmış kimi. Amma düşünürəm ki, siz mənə dinləyirsiniz, eşitdiniz. Müəyyən qədər hipertensiya, dislipidemiya mövzusu bir yaddaşınıza canlanırsa, nə xoş bizlərə. Hamımızın adından Ecis şirkətinə təşəkkürlərimi bildirirəm. Zəhmət edən əməkdaşlara. Yenə Ramazan ayınız xeyirli olsun. Mən indi sizin sual qisminiz görə biləcəmsə, sual qisminə keçmək istəyirəm. Görün burada nə isə yazılıb mı, onları görmək istəyirəm. Bir-bir suallarınızı cavablayacağım, əziz həmkarlar. Bura yazmaq olar. Maraqlı mövzudur, təşəkkür edirəm. Sualları oxuyuram. Salam, uğurlar, təşəkkür edirəm. Doktoru salamlayıram, Hidayət doktoru təşəkkür edirəm. Şənbə günü webinarımızı izlədim, maraqlı məlumat da verdim, təşəkkür edirəm. Bunun hamısı sizlər üçündür. Salam, əleyk, salam, salam, kolleqlar, hər birinizə salamlar, salamlar, salamlar. Deyəsəm, salam və təşəkkürlər, təşəkkürlər gözəl çıxışa görə. Salam hamıya, salam, çox sağ olun. Mən düşünürəm ki, hər kəs salam vermiş, hər kəs təşəkkür etmiş. Elə bir sual görmədim burada. Yenə suallarınız varsa, təşəkkür edirəm İlahə xanım, Ustayeva, Fidan Afəndiyeva yazmış. Salam, çox sağ olun, maraqlı çıxışa görə. Təşəkkür edirəm hər birinizə. Yenə endokrin hipertenziyalar, dislipidemiyalar haqqında hansısa bir xəstəniz, hansısa bir sualınız varsa cavablamağa hazıram. Bura yazdığınız salamlara görə sizə bir kocaman əleyk salam söyləyirəm. Bu salamları bizlə bərabər olan Eci şirkətinə, bir saatdir mənlə kompüter başında bu proqramı ayarlamağa çalışan Elvin müəllimə, Elvinə xanıma, nə bilim Ecisin digər nümayəndələrinə, Şəmsdan müəllimə, Nazim müəllimə, digər Aygün xanıma hamısına təşəkkürlərimi bildirmək istəyirəm. Bu fürsəti bizə yaratdılar. Sağ olsun, çox keyfiyyətli preparatları Avropa keyfiyyətini Azərbaycana gətirmişlər. Sağ olsunlar. Yenə nə suallarınız olsa, bacardığımız qədər cavablamağa hazırıq. Və yenə qədər onlayn olsa sizinlə görüşmüş olduq, evinizdə gəlmiş olduq. Hər birinizə təşəkkür edirəm. Sağ olun. Nailə xanım, Cəfərova, təşəkkür edirəm. Maraqlı idi, sağ olun. Leyla xanım, təşəkkür edirsiniz. Mən də sizə təşəkkür edirəm. Samirə Şəkixanova, salamlar yazmış, salamlar. Saadət Məmmədova, təşəkkürlər, təşəkkür edirəm. Azər Məlikov, salamlar, salamlar Azər doktora. Bu, səhv etmirəmsə, Azər müəllim bu lipid çalışma qrupunun rəhbəridir. Sağ olsun, dəyərli həkim kolleqlarımızdan biridir. Çox şadam burada onu görməyə, kardioloqları da burada görməyə. Mehriban xanım İskəndər salamlayır bizi. Sağ olsun. Təşəkkür edirəm. Laura Zalova təşəkkür edir. Mən təşəkkür edirəm məni dinlədiyiniz üçün. Sonra kim var?
uğurlar arzulayır doktorlar. İlahi Nəsibova, Saadet Məmmədova, diabet xəstələri rozfasidin, yuxatravasidin seçim preparatı hansı hallardadır? Saadet xanım, çox sağ olun sualınıza görə. Diabet xəstələri üçün bizim ən son, yəqin mənə düşünürəm, görə bilirsiniz. Bu protokolumuz ki var, Temlin kılavuzu. Yəqin görürsünüz, Temlin kılavuzu. Mənim yanımda bir sıra protokollar arasına şeyler koymuşam. Hipertenziv kılavuzlar, protokollar. Bir sürü hamısını göstermeyeyim. Daha potent preparat olarak bakabilirsiniz. Bu kitapta da yazılmış. Dislipidemiyaların tedavi kılavuzunda. Potent preparat olarak rozuvastatin daha öndədir. Bu, o anlama gəlməsin ki, yalnız xəstiyə rozuvastatin təyin olunmalı. Xeyir. Statinler hamısı dəyərlidir. Müxtəlif ölkələrdə müxtəlif cür. Misal üçün, Yaponiyada pitivastatin daha öndədir. Pitivastatin daha çox yazılır. Ama statinler axı verilməlidir. Sadece diabet xəstələri üçün son araştırmalar, çalışmalarda rozuvastatin molekulun daha potent, daha LDL xolesterol endirici xüsusiyyəti ön plandadır ve rozuvastatin verilməyini daha çox uygun bilinir. Biz de rozuvastatin verilməyini dəstəkləyirik. Ama atorvastatin verilmək de xəta değildir. Verebilirsin uygun dozada. Bəzən xəstələr rozunu toler edə bilməz. Atoru daha yaxşı keçirə bilər. Yaxud simvastatin daha yaxşı keçirə bilər. Yaxud da pitivastatini, yaxud da fluvastatini fərq etmir. Axır statin verilsin. Ama diabetik xəstələr içərisində belə deyim, altın rozuvastatindir. O daha potentdir. Mən xəstələrimi şəxsən rozuvastatin təyin edirəm. Homositein haqqında webinar təşkil etmək mümkündür. İnşallah mümkündür olar. Sağ olsun Samirə xanım. Aygün Əhmədova, çox maraqlı məlumatlardır. Təşəkkür edirlər. Çox sağ olun Aygün xanım, minnətdaram. Lamiyə xanım Məhəbbəli gözəl sual verir. Ramazan ayı dövründə beta bloker və açıq inhibitor olan xəstə hər iki dərman səhər imsak vaxtı qəbul etmək olar mı? Lamiyə xanım, sağ olun gözəl sualınıza görə. Mən xatırlayırsa 6. gün Novartis şirkətindən bərabər Ramazan ayı və şəkərli diabet mövzusunda bir saatlik mühazirə etdim. Təbii ki, orada toxunduq ki, xəstə dərmanlara kəsilmədirlər, söz yox. Xəstənin normal rutin rejimi pozulduğu üçün xəstənin bir aktiv dərman, peroral dərman qəbulu vaxtı imsak və iftar arasına düşür. Bu xəstələr təbii ki, yeməkdən öncə adətən ac qarnına verir, beta blokerini qəbul edir. Sahura yaxın da, sahurda da bunu qəbul edə bilər. Arada yeməkdən sonra açıq inhibitorunu içə bilər, amma mütləq bu dərmanı dayandırmadan içməyə lazım. Xəstələrimiz bəzən oruçluq zamanı Ramazan ayında təzyiq dərmanlarını azaldır və ya kəsir. Doğru deyil. Amma yaxşı olar ki, şəkərli diabet xəstəsi mütləq bir şəkildə, şəkərli diabet xəstəsi mütləq risk qrupunu təyin etmək üçün kontrollarımıza gəlməlidir öz yerində. Amma təzyiq xəstəsinə nə qədər təzyiq dərmanı yazan həkimin məsləhətləşməyi lazımdır. Mənim düşüncəmcə, eğer içirse, həkim ara çata bilmir, temboli indi, karantin rejimində de her zaman həkimə çatmaq olur. Mən azıbı telefonla əlaqə saxlaya bilər, həkimdən soruşa bilər. Belki de bu bizlerin de bir xətasıdır ki, həkimlerimiz olarak xəstələrimizə çox maariflendirici məlumat da verməliyik. Onlar her zaman bizi əl çatan olarak məlumatları dinləməlidirlər. Bütün hallarda xəstə istər beta bloker, istər açıq inhibitoru, istər ACE inhibitoru sartanlar, istər digər kardioloji preparatlar olsun, antikoagulantlar olsun, onları heç bir halda həkimin soruşumuna kəsilməlidir və oruc ibadətində bu dərmanın kəsilməsi üçün göstəriş deyildir. Onları sahur və iftar vaxtları arasında ara-ara qəbul edə bilərlər. Aygün xanım Axundovanın sualı çox maraqlıdır. LDL normal göstərici aldıqda saxlayıcı doza necə götürmək lazımdır? Saxlayıcı doza olduğu kimi, deyək ki, mən xəstəyə rozuvastatin 10 mg başladım. Baxıb gördüm, xəstə bir ay sonra gəldi. Adətən belə edirik, belə də olunmalıdır. Bir aydan sonra baxırıq xəstənin qaraciyər testlərinə. 4-12 həftə sonra xəstə kontrola mütləq gəlməlidir. Baxdıq gördük, xəstənin kolesterol normaya düşməmişdir. Xəstə diabet xəstəsidir. Deyək, 100-ün altından düşməlidir. 130 olmuşdur. 200-dən 130 düşmüşdür. Yax 160-dan 110-a düşmüşdür. Yax da çox yüksək risk qrupuna olan bir xəstədir. Deyək 70-dən alta aşağı salmalıyam. 80-ə düşmüşdür. 70-dən alta deyildir. O zaman dozanı bir artırıram, bir miqdar artırıram. Artıq deyək 40 mg rozuvastatin verirəm. Yax rozuvastatin plus ezetimib verirəm. Baxıb görürüm bəli, diabet xəstəsidir. Major bir risk faktoru yoxdur. Bu xəstənin LDL xolesterolu 90-a düşdü. Hədəfdəyəm. Saxlayıcı dozun davam olunmalıdır. Əlavə təsirləri olmayan xəstələrə yenə bizim kitabımız, temp protokolumuz ildə bir dəfə kontrolu məsləhət görür. İldə bir dəfə. Yəni son 2019 protokolundan danışıram. Bizim daha çox istinad etdiyimiz
diabetes mellitus'un tanı tedavi protokolunda, diğer protokollarda belədir. Əlavə bir təsir, əlavə bir xəstənin narahat çıxı yoxdursa, qaraciyər xəstələri normaldırsa, bu xəstənin dərmanı davam etmək şərti ilə ildə bir dəfə lipid profilini yoxlamağı məsləhətdir. Daha sonra Lamiyə xanımı oxudum, Aygün xanımı oxudum. Səadət Məmmədova təşəkkürlər yazıb, sağ olsun Səadət xanım. Günəş Muradova, əgər xolesterin normadadırsa, rozfasetinə günaşı vermək olar, qeyd edim, xəstə hipertonit ürəkdə stent var və şəkər xəstə. Xeyr, heç bir yəni, yazılan protokollarda rozfasetinə günaşı verilməyi yoxdur. Belə bir şey mən oxumadım, yəni rozfasetinə biz günaşı verək, yaxud da həftədə 2 dəfə verək, 3 dəfə verək. Günaşırı nə üçün verək? Xəstədə intolerans varsa dozanı salmalıyıq. Yaxud xəstəyə deyək, 20 mg qəbul edə bilmir rozfasetini, 10 mg plus ezetimib verə bilərik bu xəstəyə. Günaşırı vermək məsələsini mən heç vaxt oxumadım. Bu dərmanlar adətən axşam verilir. Sabaha qarşı yüksələn xolesterin salmaq üçün daha çox axşam verilir. Daha çox axşam yuxudan yeməkdən sonra verilir. Daha çox xəstələrimizə. Amma gün istənilən zaman qəbul edə bilər. Statin preparatlarının yeməyə qida qabuluna bir təsiri yoxdur. Ac da toxta verilə bilər. Amma daha çox biz xəstələrimə adətən kardioloqlar reseptlərində axşam yeməkdən sonra bir tablet için düzenli şəkildə günaşı vermək söhbəti yoxdur. Hər gün xəstə davamlı içməlidir. Günəş Muradovanın sualını oxudum. Ürəkdə stent varsa xüsusən bu xəstə ömür boyu dərmanı içməlidir. Hipertonik isə böyük risk faktorudur, diabet xəstə risk faktorudur. Sizin bu xəstəniz Günəş xanım çox yüksək bir risk qrupuna daxil olduğu üçün bu xəstənin xolesterolini LDL səviyyəsi xüsusən 70-in altında olmağı şərtdir, düşünürəm. Sevinç Əhmədova, salam Hidayət doktor, əleyki xalam, bizim əleyki salam, dəyərli Sevinç xanım, sağ olasız. Xolesterin və LDL normanın üst həddi olub, triglisirid 200-300 aralığında olanda hansı əsas dozada müalicə başlamaq məsləhət görürsünüz? Maraqlı sualdır Sevinç xanımın sualı. Bəzən LDL-ni biz normaya salırıq, amma triglisiridləri normaya sala bilmirik. Xəstənin deyək LDL xolesterini normaya gəldi, amma triglisiridləri yox. Nəzərə alaq ki, statin preparatları müəyyən qədər triglisiridləri normaya salır. Triglisiridləri 500 üzərinə keçmədikcə xəstəyə fibrat verilməyə ehtiyac yoxdur. Statinlə müalicə davam olunmalıdır. Statinlə verilən müalicə triglisiridləri də bəzən normaya salır. Biz müalicəmizdə xolesterinin, total xolesterinin səviyyəsinin ölçülməsi və total xolesterinə görə müalicə verilməsi doğru bir yanaşma deyildir. Düzdür, baxırıq, ümumi teorik bir əhəmiyyəti var. Amma bizim üçün lipid profilində və LDL-də o qədər, hər hamısının yeri var. Amma ən önəmli xəstədə HDL, LDL triglisiridlərdir. Kişilərdə HDL-in 40-ın üzərində, qadınlarda 50-ın üzərində, LDL-in diabetli xəstələrə dediyim göstəricilərə uyğun 100-ün altında, triglisiridləri 150-nin altında miligram desilitr olaraq söyləyirəm hamısında salınmağı şərtdir. Bu xəstədə total xolesterin baxımına o qədər əhəmiyyəti yoxdur. Amma LDL normanın üst həddi. Normanın üst həddi deyər, şimdi konkret bilmirəm. Xəstəlik yoxdur, xəstə vardır. Bir diabet xəstəsinin söhbət gedirsə, 100-dürsə, altına salınmağa, biraz da aşağı indirməyi önəmlidir. Misal üçün, burada bir, deyək, 6-10% civarında hərəkətin fiziki aktivliyin rolu var. Sigaret buraxmanın bir rolu var. Fiziki aktivliyin yanaşı pəhrizin çox önəmi var. Onlar da müəyyən qədər bir 6-10 civarında faiz olaraq etibarla LDL xolesterini salırsa, o qədər yüksək dozlara bəzən çıxmağa ehtiyac da qalmır. Bu kombinə olmalıdır, təbii ki bu. Üst həddindədir, deyək. Amma triglisirid 200-300 arasındadır. Sevinç xanım, triglisiridlər adətən dietə çox gözəl cavab verir. Xəstə deyək, yağlı qidalardan, xüsusən gecə yeməklərindən, bəsli şəkərlərdən, şokoladlardan, simitdən, nə bilim, bu kimi bəsli şəkərlərdən uzaqdırsa, fiziki aktivliyi qaydasındadırsa, kilo verməyə motivasiya və kilo vermək əzmindədirsə, belə bir iradəsi varsa, o xəstənin triglisirid normaya gələcəkdir. Amma düşünürəm ki, xəstənin LDL-si normu gətirdiniz. Triglisirid normada deyilsə, 250-dirsə deyək, 300-dürsə, diabet xəstəsidirsə, yenə hədəfdə deyilsiniz. Bu xəstəni yenə uğraşmaq və kontrolda saxlamaq lazım. Bir ay sonra yenə gəl. Kilonuzu kontrol edin. Bu xəstə geri gələrsə, liraqlutid verə bilirsiniz. Əgər obez xəstədirsə, nə olursa olsun xəstə kilo versin. Diyetinə çox ciddi diyet diqqət edirsiniz. Əgər xəstənin yenə də statin artıra bilirik, bu xəstəyə 200-300 üçün fenofibrat verməyə o qədər ehtiyac yoxdur. Bu xəstəyə düşünürəm, əgər bütün bunlara rəğmən siz triglisiridləri 300-dən aşağı salmırsınızsa, sala bilmirsinizsə,
bir miqdar statini yenə artırmaq lazımdır. Yəni xəstəyə rozuvastatin 10 yox 20 verə bilirsiniz. 20 yox 40 verə bilirsiniz. Yetər ki 150-nin altına düşsün. Xəstə kilo verdikdən sonra müəyyən qədər dietini gözlədikdən sonra yenə də statin dozasını düşə bilirsiniz. Məncə statini artırmaq lazımdır, nəinki fiqratın verilməyi. Bilmirəm nə dərəcədə qane etdim Sevinç xanımın. Nazənin xanım, təşəkkür edirəm İdayət doktor. Çox təşəkkür edirəm. Sağ olun. Al show bu deyəsən ingiliscə yox ingilis deyilmiş. Bu Ali show neysə salam hə öncə ingiliscə anladım sualı. Salam doktor lipid yüksəkliyində mən bu sualı oxuya bilmədim. Nədir? Lipid yüksəksə H10 və B3 RA və OYA tak boğaza bil. Oxuyum. Ali show siz ya normal bunu ingiliscə yazın oxuyum. Ya da normal adabancı yazın. Çox üzürlü sayın. Mən bunu oxuya bilmədim. Tam anlaya bilmədim sualınızı. Çünki çox qısaltmalar var. Bu iletol bilmirəm nədir. Nəsə bu yəqin ki xarici vətəndaşdır bəlkə də. Ya, tam aydın ingiliscə yazın. Oxuyum görüm nə yazmışsınız. Dürdana Baxışova. Salam. Çox salamlar Dürdana xanım. Xoş gəldiniz. Dəyərli məlumatınız təşəkkür edirəm. Mən təşəkkür edirəm və hamınızı məqamınızı təbrik edirəm. Çox sağ olun. Dürdana xanım bizə təbrik və təşəkkür yazmış. Mən təşəkkür edirəm. Sevinç xanım təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Mən təşəkkür edirəm. Yenə suallarınızı gözləyirəm dəyərli kolleqalar. Sizlərdən bu motivasiyadır mənim üçün. Həqiqətən çox böyük motivasiyadır. Bizim Endokrin Klub səhifəmizdə yenə növbəti webinarımız olacaq növbəti həftə üçün. Çox güman tiratoksikozlarla bağlı bir seminarımız olacaqdır. Sağ olsunlar. Keçən həftə diabetlə, Ramazanla bağlı oldu. Bu dəfə hipertenziya və dislipidemiyalarla bağlı oldu. Bunlar hamısı həm bizi müəyyən qədər indi canlı olaraq görüşə bilməsək də ən azı internet üzərində görüşməmiz üçün vəsitədir. Bilgilərin yenilənməsi üçün, bilməliklərinizə öyrənmək üçün. Ona görə həqiqətən təşkilatçılara hamımızdan da təşəkkür edirəm. Bir daha. Nigar Asaliyeva, salam. Yaşlı diabet xəstələrində xolesterin göstəriciləri normadadırsa, yaşlı xəstələrdə abdomen riski nəzərə alsaq, statin davam etməlidirmi? Deməli, belə bir qayda var. Nigar xanım, sizə çox təşəkkür edirəm. Əslində, çox gözəl bir sual verdiniz. Heriatrik yaş qrupunda statin verilməsi, heriatrik yaş qrupunda. Mən sizin verdiyiniz Nigar xanım bu sualı beynəlxalq kongrelərdə bu işlə çox təcrübəsi olan üst səviyyədə hocaların birinə, həkimlərin birinə də soruşdum. Onların mənə verdiyi cavabı mən sizə olduğu kimi çatdırmaq istəyirəm. Əgər kardiyovaskular risk faktoru varsa, diabet, siqaret, hipertenziya, stent, keçirilmiş insult, infarkt anamnezi varsa, statin 100 yaşında belə verilməli. Yəni, statinin yaş sərhədi olmur. Əgər kardiyovaskular risk faktoru varsa, çünki o kardiopreventivdir və kardioprotektivdir, qoruyucudur statin. Amma təbii ki, aşağı dozalarda tam, belə deyim, yaxından nəzarətlə xəstənin qaraciyər funksional testlərini nəzarət altında saxlamaqla, digər metabolik parametrləri nəzarət altında saxlamaqla verilməlidir. Amma təbii ki, ciddi bir risk faktoru yoxdursa, xolesterin səviyyəsi çox yüksək səviyyələrdə 100-ün altındadırsa, irəli yaşlarda bəli verilməyə bilər, çünki radiomiyal riski vardır. Amma bu xəstələrə kreatin fosfokinazana baxmaq lazım, EMB fraksiyasına baxmaq lazım, testi soruşmaq lazım. Deyək ki, bu xəstələrə deyən, o digər xəstələrə ildə bir dəfə çağırırıqsa, orta yaşlı xəstəni, 50 yaşlı bir insanı, deyək ki, 85 yaşlı xəstəni bir ay, 3 aydan bir yaxından təqib etmək lazımdır. Qaraciyər testlərinə baxmamız lazımdır. Dozanı aşağı endirməmiz lazımdır. Amma bu xəstələrin deyə bir stendi varsa, infarkt anamnezi varsa, insult keçiribsə, yaxud ciddi bir insulin alan diabetlidirsə, yaxud da heç almayan bir diabetlidirsə, artıq bu high risk qrupuna daxil olduğu üçün statini kəsməmiz yaxud da başlamamamız uyğun deyil. Çünki rabdomiyaliz nadir bir şeydir. Bizim ixtiyarımız yoxdur ki, bu xəstəni statinsiz baş-başa buraxaq. Düşünürəm ki, diabetli xəstələrin poliklinikalarda biz həkimlər tərəfindən də suçumuzu etiraf etməmiz lazımdır ki, statin verilməsində bir boşluq var. Xəstələr statin yetərli içmir və həkimlər də bunu yetərli nəzarət etmirlər. Bu xəstələr üçün irəli zamanlarda böyük kardiyovaskular risklər və reanimasiya vizitlərinə bir səbəbdir. Biz xəstəmizə statin verməliyik ehtimal olunan hallarda. Lamiye xanımın bəzi pasientlər olur ki, Həbibbəyli, yüngül triqlisir yüksəkliyində yağlardan kasıb pəhriz yəqin etsək də 3 ay sonra müayinəyə daha yüksək triqlisir aşağı olunur və nə ilə qədər oluna bilir.
Təbii ki, söylediğim kimi trigliseritlerin yüksekliği pərhizə çok güzel cevap verir. Ağdəniz diyeti, 2 porsiyon həftədə balıq yeyilməyi. Bizim protokolumuzda da var bu. Həm obezite protokolunda, həm de diabet protokolunda, hipertenziya, dislipidemiya protokolunda balıq ağırlıqlı bəslənmə, tərəvəz ağırlıqlı bəslənmə, Ağdəniz diyeti trigliseritlerin salınmağında çok ciddi bir faydası var. Yüngül trigliserit yüksəkliyində dərhal xəstəyə fibrat verilməyin tərəfdarı deyiləm. Biz bir xəstəyə ilk öncə bizim xəstəmiz gələndə istər hipertenziya olsun, istər diabet olsun nə deyirik? Həyat tərzi dəyişikliyi, life change, həyat tərzi dəyişiklikləri. Biz həyat tərzi dəyişikliklərin asanlıqla belə üstünə keçməli deyilik. Bu xəstələrə oturub qarşımıza alıb ətraflı, detallı baş salmamız lazımdır. Həyat tərzi dəyişikliklər həyat qurtarıcıdır. Bu sizin çox önəmlidir. Siz əgər həyat tərzi dəyişiklikləri etmirsinizsə, hansı dərmanı size təyin edirsek, siz biz keyfiyyətli effekt əldə etməyəcəyik. Bunu xəstəmizin bilməmiz lazımdır və doğru buyurursunuz. Pəhrizə cavab verən hallarda trigliserit normaya sahib olur və ekstra dərmana əvəzinə ehtiyac qalmır. Sağ olsun Lamiyə xanım bu sualına görə. Günay İsmailova yazmış. Salam doktor, əleyhissalam. Vedilə normal yalnız trigliserit yüksəkdirsə, fibrat təyin edirik. İstədiyimiz nəticə ala bilmirsə, statin əlavə edilməsi necə baxarsınız? Günay xanım, təşəkkür edirəm sualınıza görə. Məsələ belədir, söylədiyim kimi, trigliserit yüksəkliyində dərman qəbulu 500 mg desilitrin üzərində olursa olur. Çünki 500'ün üzeri artıq çox yüksək risk deməkdir. Bu xəstənin pankreat riski var. Pankreatit dolub daşan kapasitəsinin yüksək trigliseritlər onun kapasitəsinin üzərindədir. Pankreat riski olduğu üçün bu xəstə ciddi risk qrupundadır. Bu xəstə alkoqol qəbul edən xəstədir isə pankreat riski daha yüksəkdir və bu xəstədə bir mənalı şəkildə fibrat başlanmalıdır. Genofibrazit, fenofibrat nəsə başlanmağı lazımdır. Amma 500'ün altında olan trigliserit yüksəkliyində bizim hədəfimiz nedir xolesteroldur. Bu hədəfə də yetməkdən ötəri əlimizdə potent preparatlarımız var statinlər. Yəni trigliserit 500'ün altında hədəfimiz nedir? LDL-ni normaya salıb statin başlayırıqsa o 400-300 trigliseritin 150'ye bəzən gəlir çıxır. Və bu qalda biz statini artırmaq lazımdır. Fibratın əlavə olunmağı yox. Amma fibrat yüksəkdirsə, o zaman biz xəstəyə trigliserit yüksəkdirsə fibrat başlayırıq. Fibratla statin kombinə də oluna bilər, amma bu zaman xəstənin statinlərin yaratdığı risklər daha da artmış olur. Daha yaxından xəstəni 4 həftədən sonra kontrola çağırmamız lazımdır. Trigliserit normaya gəldikdən sonra bu xəstənin müalicəsini statinlə davam edə bilirik. Amma ailəvi həmlisər, trigliserit 4-4-4-cü tip hipertrigliseridlərə bağlı 4-cü tip hipertrigliseriyası olan xəstələrdə, yaxud trigliserit səviyyəsi minlərlə üstündə çox yüksək səviyyələrdə xəstəyə stasionar yatış, bu xəstəyə heparin insulin infuziyası, plazmaferez, aferez və s. kimi müalicələrə tətbiq oluna bilər. Səadət Məmmədova çox sağ olun, təşəkkürlər. Mən təşəkkür edirəm Səadət xanım. Sonra yaşı 12-dən aşağı diabet xəstələrinə, ailə trigliseriyalı pasiyentlərimizə seçkin preparatınız. Çox maraqlı sual verirsiniz Səadət Məmmədova. Pediatrik praktikada statinlərin tətbiqi haqqında bir araşdırmamız yoxdur. 18 yaşdan aşağı ciddi araşdırmalar olmadığı üçün risk edirik bunları verməyə. Amma ekstremal hallarda, xüsusən ailəvi homozigot dedilə yüksəkliyinə bağlı familiar heterozigotu var, bilirsiniz homozigotu var hallarda. Bu xəstələrə çox vaxt bəzi statin də bir işə yaramır. Bunlara plazmaferezlə və bu xəstələr çox erkən yaşlarda ürək damar ağırlaşmalarla ölürlər, yaxud qara çatışmazlığına düşürlər, orqan nəqlinə gedirlər. Bu çox ciddi risk faktorudur. Bu 12 yaşdan aşağı bir həm də diabet xəstəsi olan, familiar hipertrigliserit olan xəstənin heç bir həkimə arzuladığım bir xəstə deyil. Çünki risk qrupu yüksəkdir. Plazmaferez daha ön plandadır. Bunlar üçün statin preparatları risk qrupundadır. Yəni araşdırma yayınlar çox yoxdur. Daha çox bu tədqiqatlar yaşı 18-dən yuxarı böyük insanlar üçündür. Amma riskli qruplarda 10 yaşdan yuxarı xəstələrdə düşük dozlarda statin verilə bilər. Plazmaferez daha ön plana gəlir, aferez daha ön plana gəlir, balıq yağı ön plana gəlir trigliseritlər yüksəkliyində. Yəni riskli bir qrupdur bu xəstələr. Və bunlar üçün önəmli olan bir məsələ bunların yaxın ailə üzvlərinin yoxlanmağı lazım. Yaxud deyək atada yüksək bir trigliserit yüksəkliyi varsa 10 yaşını doldurmuş 3 övladının mütləq bir lipid profiline baxmağı tövsiyə etməmiz lazımdır. Çünki bunlarda da ailəvi hipertrigliseridemiya yaxud da dislipidemiya ola bilər. Əziz kollegalar, bir də sizə bir şeyi təsnifatı xatırlatmaq istəyirəm. Dislipidemiya nədir əslində? Dislipidemiya iki halda biz söylüyürük. Ya xəstədə bütün lipid profilinin pozulmağı deməkdir,
Yaxud da sadəcə HDL-nin düşüklüyü dislipidemiya deməkdir. Hipertrigliseridemi isə bəzən xəstənin HDL-si normal və xolesterin normal, trigliseridi yüksəkdir. Bu sadəcə izolə hipertrigliseridemi də olub və dislipidemi deyildir. Bu tip 4 Friedreich's sinflanması ilə 4-cü tip bir kateqoriya xəstəliyə aiddir. Xəstəlik sinflanmasında belə gedir. Sonra Rəhilə İsmailova 15 ildə şəkərli diabet və 2 ilə yaxındır aorta kanaşıtlama olubdur. Vəziyyət diabeti var, şuntlama əməliyyatı var, bypassı var bu xəstənin. Arterial hipertensiyası yoxdur, statinin hər gün verilməsi labiddir. Əzil ağrıları müşahidə olunduğunda statin günaşı verirəm. Rəhilə xanım, başa düşdüm mən sizi, sağ olun sualınıza görə. Siz məcburiyyətdən seçim qarşısında qaldığınız üçün belə bir üsulu seçmişsiniz. Məcburiyyətdənsiniz. Mən koronar şuntlama və diabet olan bir xəstənin yüksək risk qrupuna aid etdiyim üçün, ekstremal yüksək risk qrupuna aid olduğu üçün gündəlik verilməsinin tərəfdarıyam. Amma xəstə təbii ki dözmürsə, tolere edə bilmirsə, bu xəstəyə günaşı verilməsini bir seçim kimi görürəm. Doğru edirsiniz. Amma bu xəstəyə bəlkə də statin dozasını endirib ezetimlə bərabər verəsiniz. Yəni xəstə deyə 40 mg'lıq rozuvasitətdən dözmürsə, 20 mg rozuvasitətini ezetimlə kombinasiyada verə bilərsiniz. Bəlkə bir ezetimin bu xəstəyi sınayasınız. Bəlkə onda əlavə təsir azalmış olar. Amma heç görə bu da alınmasa, bunu da dözməsə, günaşı verməkdən başqa ayrı bir alternativimiz qalmır. Maraqlı bir sualdır. Nailə Cəfərova, Nailə xanım. Nailiyyə Cəfərova yenə xoş gördük. Rozuvasitətin yan təsirində şəkərli diabet ikinci bir yaranma qeyd olunur. Bunun nəzərə şəkərli diabet ikinci tip xəstələrdə şəkər sağlayıcı preparatlarına dozunu artırma məsələ görülür və dəyişmə. Nailə xanım, çox-çox təşəkkür edirəm sizə. Çox gözəl sual verdiniz əslində. Belə bir xof var. Medikamentoz diabet haqqında bizim bir seminarımız olmuşdu, xatırlayırsınız. Bir neçə il bundan qabaq bizim hörmətli həmkarımız Rövşən doktor Həsənovun təqdimatında medikamentoz diabet bir sunumumuz olmuşdu, endokrin klub toplantımız olmuşdu. Orada da bu mövzumuz çox danışıldı. Yəni o qədər mövzu bir mega mövzudur ki, hər küncünə bucağına bəzən çatmaq olmur. Statinlər diabet yaradırmı? Düşünün həkimlər, 250-də bir nisbətində bəli, diabetə statin üzündən xəstə diabet ola bilər. Yəni 250 bir xəstə düşünək. 250 xəstəyə bir statin veriliksə, onun biri verdiyimiz dərman ucubatından diabet ola bilir. Bu, əslində qalsa, risk ehtimal çox azdır da bir ehtimaldır. Amma statinlərin o qədər müsbət təsirləri var. O qədər onların, belə deyim, müsbət kardioprotektiv, kardiopreventiv təsirləri var ki, biz hətta o 250-də bir diabetinin yaranmağını qəbul etmək məcburiyyətindəyik. Amma 249 xəstəni isə infarktdan qoruyur, insultdan qoruyur, kardiovaskular olaylardan, körlükdən qoruyur. Yəni bu baxımdan hətta statinlərin urik asidi, sil turşusunu belə alma kimi təsiri var. Yəni bu baxımdan statinlər bizim vazgeçilməmiz və uzun hələ illər boyu kardioloqların, endokrinoloqların, nefroloqların reseptlərində olacaqdır. Jupiter çalışmasını bilirsiniz ki, rozuvasitətindən falan bir çalışmadı. Biraz sona çatmamışda bu tədbir, tədqiqat dayandırıldı. Böyük söz-söhbətə səbəb olacaq bir tədqiqat oldu. Jupiter çalışmasında rozuvasitətinin şəkərli diabet yaratma ehtimalı irəli sürüldü. Amma sonra məlum oldu ki, bu xüsusi statinlərin sinif özelliklerine bağlı hamısında var. Demək ki, bütün statinlərdə var, kimi də çox. Rozuvasitin daha potent, daha lipid endirici bir təsirlərə malik olduğu üçün bəlkə onun diabetə yönelik özəlliyi bir qədər artıqdır. Amma bunun hansı mexanizmdə olduğu hələ də elm tərəfindən tam açıqlanmamışdır. Belə deyim sizə ki, bu protokollara geniş şəkildə əks olunan bir bilgi deyildir. Amma belə bir ehtimal az da olsa var, amma biz bu dərmanın müsbət effektləri nəzərə alaraq o diabetik teogenik təsiri yandan görməliyik. Yəni belə deyim də bir çox da önəm verməməliyik çünki bunun müsbət təsiri daha çoxdur. Dozanın artırılması ilə bu təsir artırımı tam bu bilinən bir effekt deyildir. Məncə biz xəstəmizi LDL-sini aşağı salmaq üçün ən maksimal dozaya çıxmamız lazımdır. Rozuvasitin bu baxımdan daha potentdir. Hətta diabet yaratsa belə çünki bu effekt bir ehtimaldır. Verdiyi yaraların nisbətində bu effekt çox azdır. Və adətən biz rozuvasitin kimi başlayırıq? Zaten diabet olmuş xəstələrə başlayırıq. Yəni, diabeti olmayan bir xəstəyə statin başlamamız nisbətən daha nadirdir, deyilmi doktorlar? Biz statin preparatını başlayırıq deyək, diabetli xəstəyə, zaten bu diabet. Amma diabet progresiyonunu artırdı, diabetin inkişafını təkan verir, daha da kötüləşdirdi, progresivləşdirdi. Bu baxımdan
yeterli yayınlar olmadığı için bir şey dememiz mümkün değil. Nayla Hanım'a teşekkür ederim. Rehle Hanım, Saadet Hanım sağ olsun. Sevinç Hanım, Lamiye Hanım güzel suallar için. Rehle Hanım'a yeni bir sual var. Pasiyent zihni işləsə də fizik aktivlik qənaət bəxşdir. İnsülin tələblidir. Bildim. Şəkər salıcı preparatların dozunu artırmağı soruşursunuz. Yox. Şəkər salıcı preparatların dozasını əgər bir xəta və yaxud da bir nadir hallar yoxdursa HbA1c glikohemoqlobin göstəricilərlə kontrol edirik. Yəni rozuvastatin verdiyimizə görə sənin diabetin pisləşəcək və mən sənə verdiyim deyək glikolizin təsirini dozasını artırmalıyam. Yaxud metformini biraz artırmalıyam. Belə bir şey yoxdur. Siz xəstənin dieti, fiziki aktivliyi, dərmanlara uyumu ilə yanaşı insulin rezervinin vəziyyətini, diabetinin yaşını, tipini nəzərə alaraq və uyğun bir seçim verməlisiniz. Rozuvastatinə görə, rozuvastatin almağı ucbatından mən sənin oral antibiotik dərmanları artıracağım deyə belə bir şey yoxdur. Bunu glikohemoqlobin göstəriciləri kontrol edirik. Rozuvastatinin verilməsi xəstənin ekstra deyək, dərman qəbulunu artırmağa səbəb deyildir. Sonra çox sağ olun Rəhlə xanım. Niyar Əsəliyeva yaz maraqlı mühazirəyə hidayət olsun sizə və ed işinə təşəkkür edirəm. Ramazan ayı münasibətilə təbrik edirəm. Niyar xanım, mən təşəkkür edirəm. Sağ olun. Təşəkkür edirəm. Əziz kollegalar, məni dinləyənlər, kifayət qədər suallarla əlaqədar və burada yazılardan görürəm ki, bir auditoriya, bir audience qatılmış oldu mühazirəyə. Mən sizin hər birinizə təşəkkür edirəm. Dinlədiyinizə görə, zaman ayırdığınıza görə. Evdə oturmaq və mühazirə dinləmək hər zaman asan bir şey deyil. Eci şirkətinə, bütün kollektivinə, bu işdə əməyi olan bütün insanlara təşəkkür edirəm. Eci şirkəti tək bizim üçün deyil. Eyni zamanda digər ixtisaslı həkimlər üçün də bu webinarları təşkil edir. Hətta insan qaynaqları və elmi baxımından çox belə deyim, önəm verilən firmalardan, şirkətlərdən biridir. Hər zaman bizləri həkimlərə düşünür. Onlara bu tədbirə görə çox təşəkkür edirəm. Hər bir əməkdaşına, Elbinə xanım, yenə deyirəm, Elbin müəllim, zəhmət olan insanlar, başda olmaqla Nazim müəllim, Şəmistan müəllim və s. Ramazan ayınız xeyirli, uğurlu olsun. Yəqin mənim kimi orucunuz, bir qisminiz orucunuz qəbul olunsun. Hər birinizə təşəkkür edirəm. İnşallah növbət toplantılarda görüşürük. Hər zaman suallarınız bizim klub səhifəmiz var, WhatsApp qrupumuz var. Hər zaman telefonlarımız bir mesaj qədər sizə yaxınıq. Xüsusilə gənc həmkarlarımız, hansısa maraqlı xəstələri paylaşa bilərik, klub səhifəmizdə müzakirə çıxara bilərsiniz. Növbəti toplantılar da Endokrin klub səhifəmizdə yayımlanacaqdır. Hər birinizə təşəkkürlər, xoş istirahətlər. Düşünürəm, müəyyən qədər sizə faydalı olduq. Bunun üçün özümü çox xoşbəxt hiss edirəm. Hər birinizə mənə dinlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun.